Salam değerli vətəndaşlar, siz siyasi media kanala baxsın, siyasi blogger Elnur Əliyev. Bugünkü mövzumuz Azərbaycan polislərinin insanlara verdiyi işgəncələr, insanlara verdiyi zülümlərdən olacaq. Çünki o işgəncələr, o zülümlər ki, bilirsiniz ki, bu günləri polis zorakılığına uğramış bir vətəndaş özünü müdafiə məqsədi ilə polisləri qətlə yetirib. Düzdür, mən ölümün əleyhinəyəm. Yəni, heç kim nə olur olsun, öldürə bilməz, zərər verə bilməz. Allah verdiyi canı Allahdan başqa heç kim ala bilməz. Amma buna baxmayaraq, Azərbaycan polisləri gecə saatlarında həmin vətəndaşın evinə basqın edib və ailəsinin yanında nəlayiq söyüşlər söyüb, həmin insanı təhqir edib. Sonra həmin insana silah çəkib, həmin insan da özünü müdafiə məqsədi ilə həmin 3 dənə polisi qətlə yetirib və həmin polisin yanında bir 72, bizlərdə buna 72 sabun deyirlər. 72 sabun yəni polisə dəstək edən 345 manatlıq troll. Həmin polisləri gətirib həmin evə. Və səhər tezlənən həmən belə bir şey deyim sizə. Belə YouTube izləyəcəm, dayanmadan ekranı bəyənin, çox xahiş edirəm. Bəyənin, paylaşın ki, daha çox insanlar gəlsin. Sizlərdən çox xahiş edirəm. Məlumat yaydılar ki, yol gedərkən xanımın arxasında gizlənib, sonra həmən məlumatı fırlatdılar. Dedilər ki, evə gəlib, evdə polislər evə gəlib. Həmən evdə güya qadının arxasında gizlənib. Valla, bunlar hamısı cəfəngiyatlardır, uydurulmalardır. Bilirsiniz ki, Azərbaycan polisləri dünyanın ən qəddar, ən şərəfsiz polislərdir Azərbaycan polisləri. Heç bir zaman heç kimin göz yaşına, beləsinə baxmazlar. Sadəcə olaraq orada başqa bir yunaslar var. O yunasların üstü tez bir zamanda açılacaq. O polislərin də ölüm səbəbi o Azərbaycan polislərinin həmən vətəndaşa qarşı etdiyi zorakılıqlar, nə mənada? Söyüşlər, təhqirlər, öz xanımının yanında sındırmalar. Çünki bilirsiniz ki, Azərbaycan polisləri son bir zamanda öz gündəmini qoruyub saxlayır. Gündəmini qoruyub saxlamaq ondan ibarətdir ki, öz vətəndaşlarına qarşı etdiyi zorakılıqlar, məsələn, bu zorakılıqlardan birini mən misal gətirə bilərəm, Tərtər hadisələri, Gədəbəy hadisələri və aksiyalar. Yəni, mən Tərtər hadisələrindən deyim. Tərtər hadisələrində Azərbaycan polisləri bizim vətəndaşları, neçə vətəndaşlara qarşı etdiyi zorakılıqlar və təcavüzlər bu günləri gündəmdədir. Baxmayaraq ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyev o gündəmlərə əsasən bir çıxışları edib, nəsə bir rəy bildirmir. O gündəmlərdə olan bizim YouTube kanalında da canlı yayım aparam. O yüzden bu yüzden bakıram. Bu yüzden de o yüzden bakıram. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev bu gündəmlərin heç birinə reaksiyalar bildirmir. Çünki Tərtər hadisələrində biliriz ki, Azərbaycan polislərinə birbaşa Azərbaycan Respublikası Prezidenti diktator İlham Əliyevin əmri ilə bu hadisələrin hamısı törədilmişdi. Azərbaycan polisləri Azərbaycanın gənc nəslinə qarşı etdiyi zorakılıqlar, etdiyi şərəfsizliklər Avropada beləncinə gündəmə gəlmişdi və Avropa parlamentində İlham Əliyevə və Almaniyanın prezidenti beləncinə İlham Əliyevə o sualı vermişdi və İlham Əliyevə sualın dərhal yayılmışdı, demişdi, elə bir hadisələr olmayıb. Amma elə bir hadisələr olmayıbsa 500 neçə bizim vətəndaşımızı Azərbaycan polisləri tərəfindən zorlandığı fakt sübutu yerinə yetirilib. Və mən bugünkü mövzumu Azərbaycan polislərinin verdiyi, insanlara verdiyi zülümlər, insanlara qarşı verdiyi işgəncələrdən sizə danışıb, sizi bunları daha da yaddaşınızı təzələmək istəyirəm ki, Azərbaycan polisləri nə qədər şərəfsiz, nə qədər biqeyrət, nə qədər binamus insan olduqları. Biri ağlayır ki, mənim gəlinim qaldı belənsinə. Sənin gəlinin ömrü boyu elə kişisiz qalsın. Bilirsən, yəni kişi də deyil. Eləcə kişilərin boynu yerə son. Bilirsən, nəyə görə eləcə deyirəm? Çünki ona görə deyirəm ki, mənim dəyərli izləyicilərim, bizim nə qədər cavan nəsildən insanlarımız Azərbaycan Respublikası Prezidenti diktator İlham Əliyevə qarşı
çıxışlarında və sözsüz təhqirsiz çıxışlarında Azərbaycan polislərinin onlara qarşı etdiyi işgəncələrdən hamı agahdır, hamı. Yəni bu danılmaz faktlardır. Biz nədən danışa bilərik ki, bu günləri Azərbaycan polisinin güya mərhəmətli bir davranışından və yaxud da hansısa bir şeyindən. Ya ömrü boyu da ola bilməz. Gözümdə TikTok-u bağlayım, təzdən açın. Bir saniyə TikTok-u bağlayım, təzdən açın. TikTok-uma böyük bir spam atıblar. O yüzden de TikTok'u bağlayıp tezden açmak mecburiyetinde kaldım. TikTok'u açıp tezden bağlamak mecburiyetinde kaldım. Spam atırlar. Spam atırlar. 3 tane sayfamı silibler. Dünenden beri TikTok platformunda 3 tane sayfanı yerinden geysan edip silibler. Ona göre de Azerbaycan polislerinin insanlara karşı ettiği zorakılıkları biz daha da geniş bir şekilde Manaf Cəlizadə ilə danışacaq. Manaf bəy necəsən? Mənim qardaşım, vəziyyət. Sağ ol, qardaş, sən necəsən? Allah səni var eləsin, Allah sənin canını sağ eləsin. TikTok-u səhifəmə spam atdılar, təzdən açdım, təzdən bağladım, onca təzdən sağ atdım. Mən sənə sual verəm. Buyur. Durduq yerdə bu deyinki zamanda kim mücüllər yer? Hələ polisi. Bax, mən sənə onu deyim. Deməli, 3 şəxs polis vətəndaşı olur. Bir şəxs isə olub mülkü. Mülkünü açıqlamırlar. Fikir verirsən manaq. Mülkünü açıqlamırlar. Mülkünü açıqlamamaqda da səbəb. Amma o mülkü də polisin sukası olubdur. Bəli. Mülkü açıqlamırlar. Mülkü də ki, mülkü formada çalışan həmən o vətəndaş bizim dildə desək 72-dir. 72. Həmən 72 həmən ailənin yerini göstərib, həmən ailədə heç bir zaman gizlənib eləmir də, rahat bir şəkildə çöldə də gəzirmiş, dükana da gedirmiş, rahat bir şəkildə işləyirmiş. Atıblar həmən insanın üstündə cinayətləri və 12 min nə qədərsə pul, 120 min pul atıb. Azərbaycanda 120 min kiməsə pul atmaq olar mı anaq? Kimin, hələ şubalan kənd biri, orada kimin 120 min var? Kimin 120 mini var? Hansısa bir... Hansısa bir vətəndaşı 120 min atmaq olar Azərbaycanda? Güya kimlərəsə 120 min... Gəlindi, məsələ bir söz deyim. Mana, 100, o insanın evini gördün sən. 120 mini olan insanın evi eləsə bərbat gündə olar, oraya iti bağlasın, it yaşamazdı. Nastroykada özünə ev alır. 120 mini olan insan ümumiyyətlə Azərbaycanda qalmaz. Məntiqli. Vallahi da o cürlə evdə, o cürlə hələ həmən insanın ailəsindən xəbəri yoxdur. Həmən insan bilinmir ailəsi hardadır. İtib batıb yoxdular. Dövlət ailəsini girov götürüblər. Bəli, dövlət təhlükəsizlik xidməti girov götürüb. Niyə həmən o mülkü haqqında heç bir məlumat yoxdur? Səbəb. Niyə? Niyə? Mülkü haqqında ailəsindən də qorxurlar. Bax, həmən mülkü haqqında çünki Həmən mülkü insan ştatdan kənar onların işçisi olub. Ştatdan kənar yəni, bilirsən nə deyək, özün hərbisi olmasan. Ştatdan kənar yəni, buradakı bilməyənləri deyirəm, bir ştat var. O ştatdan kənar, yəni dövlət buna dövlət maaş ayırmır. Bəli, sadəcə suka kimi istifadə edib, suka kimi yönləndiriblər həmən insanı. Başqa bir orada məntiqli bir şey olmuyor. O insan da deyirlər ki, gedib gizləyib ki, arvadın arxasında, nəyəm, kimin arxasında, boş-boş. Söhbət, ayım illə, bax, mən sizə açıqca yenə təşəyirəm, ayım illə, qardaşım. Demək, polislər gedib ki, ayım illə, siz də ifini bəyənin, paylaşın, like edin, xaric edin. Demək, söhbət belə olub, dəfələrlə xatırladacaq ki, qoy hakimiyyətin o mediası vasitəsilə insanlara yalan deməsinlər. Bəli. Mən sənə yenə sual verirəm, indiki zamanda kimsə durduq yerdə, kimisə öldürə bilərmi? Mümkün olmayan bir şeydir. Həmişə bir, mən atalardan həmişə mən bir söz eşitəcəm, yəmdur. Bak, eşitmirsən də səndə, ölən günah, ki, günah həmişə öləndə olur. Bəli, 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 bəli. Burada da bax, deyim sizə, giriblər, qardaş, giriblər bu həmin oğlanın evinə, arvadı evdə, anası evdə, uşağı evdə, girib anasını, arvadını söhüb təqqir edib. Hansı qeyrət, şuvalan, qurbaşının qeyrət. Biri yazır ki, Əlizadə, mən şuvalanda qalırım, o bilinməyən var, ha, həmən o 72, o deyir, paykavoy idi. Yada, hə də, onu da şey deyiblər, o da polis kimi bir şeydir. Ha, ha. İndi, Elnur,
bacısını, arvadını, uşağını təhqiq edir polis. Niyə məhdi, qardaş? O da götürür tüfəngi, doldurur. Bax, ailəsini təhqir eləyiblər. Onların ailəsini təhqir eləyiblər. Ailəsinə, uşağına nə layiq sözlər deyiblər. Çünki bu Azərbaycan polislərinin peşəsidir də, bu onların işidir. O da öz qeyrətini, öz namusunu... O da öz qeyrətini, öz namusunu qorumaqdan ötəri. O da öz qeyrətini, namusunu qorumaqdan ötəri. Heç nə, özünü müdafiə eləyib və özünü müdafiə nəticəsində də atəş açıb. İndi burada bir dənə bir şey qalır, nəticə qalır ki, orada olan silah qoşalüllədir. Düzdür mü? Of tüfəngi olub qoşalüllə. Bir qoşalüllədən iki dənə güllə olur orada. Dörd nəfər adam necə öldü? Dörd də belə yan-yana deyəmişdir aramsı. Burada öncə çox qarışıq məsələlər var, eyni olur. Kisləndir, hakimlər var. Sən bugün fikir verilir mi? Tez bazar necə? Ancaq polislər iştirak edir dəfində. Tez bazar basırlar, şehirlərlər. Gün ortaya qədər mediyada işıqlandılar. Gün ortadan sonra mediyadan yığışırlar. Çünki xalq, birincisi, özün gördüyündə komentlərdə zatda. Hamı sevinir. Sevinəcək və ki, polislərin ölümünə xalq nifrət edir, sevinir. İkincisi, xalq hər bütün gərçəkləri bilir, eyalır. Bunlar ona görə tez bazar basırlar ki, çünki xalq ucu görür, başa düşür ki, bu ortada günahkar kimdir, səbəbkar nədir burada, kimdir? Yaxşı, niyə? Bax, mənə də bir dənə də bir şey çatmır. Niyə orada olan kameraları göstərmirlər? Söyledi, iki dənə kamera var. Niyə həmən kameraları göstərmirlər? Niyə? Niyə göstərmirlər? Həmən kameraları niyə göstərmirlər? Niyə orada olan söz-söhbətləri göstərmirlər? Gedib, bir dənə dəyilsin birindən danışır. Deyir ki, mən o vaxtları o məhlədə qalırdım, deyir. Deyir, mən o vaxtları... Sən o vaxtları, deyir, o məhlədə qalırdım. Hə, deyir, o insan, deyir, türmədə yatır. Bizim cəmiyyət, ümumiyyətcə, türmədə yatanlara bilirsən necə baxır, maniyyək kim baxır? Elə insan var, qeyrət üstündə gedib yatır. Elə cinayətkar kim baxırlar? Heç yerdə iş vermirlər, heç bir şey də eləmirlər. Azərbaycanda hansısa bir kiməsə 120 min pul atasa, adamı dəri boğaz edir. Banca 3 manat banca borcun olur. Polis gəlir, durur, qapındakı 3 manatı gətirir. Allaha and olsun, mənim 5 qəpik banca borcum var idi. 5 qəpik. 5 qəpik ya. Hər dəqiqə zəng edirdilər. Sizin banca borcunuz var, üstünə faiz gələcək. Sizin faizin banca borcunuz var. Deyirəm, 5 qəpikdən mən məsələ necə ödəyim? Deyir, yox, gəl. Deyirəm ki, mən burada deyirəm də, mən başqa bir yerdəyəm. Məsələ, 5 qəpik necə ödəyə bilərəm? Deyir, yox, gəlməyəsən. 5 qəpikdən ötəri, mənə babra yığdılar. 120 min kim kimə ata bilər? Maraq, Azərbaycanda kim kimə 120 min pulu verə bilər? Ay, qardaş, deyirəm də, bunlar hamısı hakimiyyətin uydurduğu şeylərdir. Burada əsas biz hamıya məlum olan, zaten xəyalı olaraq bir təsəvvür edirik ki, burada səbəb nədir? Bəli. Sən zaten bilirsən ki, bu ölkədə polis milliyyəti yığıb boğazaq. Quran haqqı bezdirə bilər zamanda. Polis, bax, İlham Əliyev konkret voliya verir polislərə ki, nə istəsəz eləyə bilərsiniz. Bəli. Gidin zamanda döyün, söyün, öldürün, işkəncə verin, nə inirsə eləyin. Cəmat, 3 gün qabaq, 4 gün qabaq, nə tez yadından çıxdı, deyilmir? Sumqayıtda cavan oğlan polislə döyüb öldürmədi. O ananın göz yaşı eləmişsiniz yerdə mi qaldı bugün, buyurun? Həmin ananın göz yaşları eləmək. Ağcıya, unutuldu. 3 dənə polis kəbərdi. Ayıqı unutuldu, şu. Heç kimdə daha... Unutduq, unutqan xalq. Şu, manav yaddan çıxdı, yə o hadisə? Keçən ilin bugünü mən bəyəz dedim. Keçən ilin bugünü Gədəbəyə söhüldü kəndində. Şəhid anasını yıxıb yerdə dubu qalyan. Azərbaycan polisi deyil idi mi? Bəli, şəhid anasının üzünə qarşı var yox söyüşsə ya. Şəhid anasının anasını... Ekrem Bey. Nəslini söyən. Bəli. Kimdir? Azərbaycan polisi deyil. Bəli, Azərbaycan polisi idi. Hər şey bilir, eyni. Zaman əvvəlki kimi deyir, gözümüzü açmışıq bu gəl. Amma nifrət edir. Quran haqqı deyirəm, bax, 10 nənə vətəndaşlar soru suala çəkək. Onun 8-i polisə nifrət edəcək. Mana. Biri yaltaq çıxacaqsa, biri də deyiləcək qədər. Qardaşım, bilirsən nəyə gülürəm? Çox gülürəm, anam. YouTube-da video paylaşmışam bu barəsində. 80 min baxış sayı gəlib, 80 min. 3 min, 4 min də izləmə gəlib də. 300 nəfər kommentar yazdılar. 300-ün 300-ü də Azərbaycan polislərini söhür. Bir nəfər yazmış ki, Allah rəhmət eləsin. Mən bəyə bundan danışırım. Hamı təhqir edir.
Hamı təhqir edir. İnan, Elnur, bir nəfər Allah rəhmət eləsin, üzüldüm, kədərləndim deyiləm. Yox. Hamı deyir, əzab oldu, doğruna rələt olsun. Gör, haram nəysəsidsə. Deyir ki, bu bizim xanımlarımıza, bunlar bizim xanımlarımıza işgəncə veriblər, Elnur. Ama hemen polisin nişanlısının şekli, hemen polislerin arvadının şekillerini gönderibler mene. Allah'a and olsun. Hemen polislerin, hemen o cavan var ya, nişanlı. O nişanlısının şekilini gönderibler mene. Deyirəm, ben bunu ne edirəm ki? Deyir, Elnur, bunlar deyir, bizim deyir, şey edibler deyir. Deyirəm ki, lazım deyir, başını bırak. Biz arvadlarla mübarizə aparmırıq. Biz aparanda kişi ne demek olur, biliyorlar. Bunlar da kişi ne demiyor onlara, kişi ne mübarizə aparan, bunlar ne arası kişi diye. O günleri Kamil Zeynalı'nın adı özüne verdiği sualı sen gördün, danışında kişi kişi deyirdi, aparısın verdiği ona. Deyir Kamil Zeynalı, get deyir, otur evinde deyir, geçsin koy kişiler deyir, vuruşsun da deyir, ne kişilerin arkasına düşmüşsün deyir. Yani bunları hiç kim kişi saymıyor, ne Azerbaycan polisi, ne polislerimizi, Azerbaycan polislerini dəstəkləyəni, yani bak bunlar deyir, polis batısı gəlib bura. Yani bunların heç birini. Azerbaycan polisleri dünyanın üz qarasıdır. Bak, Azerbaycan polisleri. Mən uşaqlıqdan beləcəyinə Azerbaycan polislerini bizim elə böyüklərimiz elə deyirdi ki, it deyərə müraciət edirdilər. Qardaş, it. Faktoriyalıqdır, Allah'a and olsun. Avropada niyə demək ki, məsələn, İsveçrədə yaşıram, niyə demək ki, it? Burada polis deyirəm. Niyə bizdə onda it deyirlər? Ha. İt deyirlər. Heç kimi atma, Emil Bayram. İtə pul verdim, çıxdım. Nə bilim, itmə, nə bilim, neynədi. İt burada saxladı. Bax, bu iki hadisə Ekran bəyəm. Onu göstərir ki, həmin onu göstərir ki, sən fikir ver. Bu artıq üsyanın ayaq səsləridir. Gəli. Vətəndaş üsyanı. Bu ki, hamısı bunun ayaq səsləridir. Quran haqqı deyirəm. Bunun axırı heç yaxşı olmayacaq, ha. Bak, istəyirəm, buradan polislərimizə biz çağırış eləməliyik. Bak, bugünkü polislər və polisə işə düzəlməyə hazırlaşanlar bizi diqqətlə qulasın. Bugünkü hadisə sizin üçün bir örnəkdir. Bak, buradan polislər, xalqımıza, millətimizə düşmən gözündən baxanlar, nifrət edənlər, xalqımızı, millətimizi döymək üçün sırada növbə gözləyənlər, sabah sənin qapın döyüləcək, sıra sənə gələcək. Bak, deyirəm, ha. Bugün bu oğlan adı neydi? Öldürən adı neydi? Şampalı neydi? Yox. Öldürənin? Rüstəm idi. Öldürən adı neydi Emil? Dostlar, öldürən adı neydi? Yazın da bir dənə. Öldürən Əhməd ala. Öldürən adı neydi? Rüstəm. Rövşən. Baxın, ha. Bak buradan polislər sizə deyir. Rövşənlərin sayı çoxalacaq. Hələ. Rövşən. Hələ rövşənlər var ya, Azərbaycanda nə qədər belə rövşənlər var. Ha. Bu rövşənlər bilsən kimlərdir? Əsl namuslu, qeyrətli olanlar. Öz anasına, bacısına hörmət eləyən, anasının, bacısının namusunu qoruyan, arvadının namusunu qoruyanlar. Başa düşürsən, bu rövşənlər bugün var, olacaq da həmişə. Bax, ay polislər, sizə deyirik. Manav! Bax, sizə deyirik. Manav! Bir gün rövşənlər çıxıb növbəti rövşən. O güllə sənin təpənə dəyəcək. Nə qədər gözləyir, istifa verin, çıxın. Bu hakimiyyəti qorumaqdan əl çəkin. Siz bugün İlham Əliyev ailəsini qoruyursunuz. Bu xalqı, bu vətəni, bu bayrağı, bu ölkəni qorumursunuz. And olsun Allaha qorunmursunuz. Siz bugün ancaq bu hakimiyyəti qoruyursunuz. Və bu hakimiyyəti qoruldu. Bax, bugün o işlərin polis də İlham Əliyev hakimiyyətini qoruyurdu. İlham Əliyev hakimiyyəti qoruyurdu. İlham Əliyev. Geri qaytardı mı Elnur? Yo, qaytarmadım. Qaytarmadın. Nabarot onların ölümünə xalq bayram elədi, sevindi. Bəli, bu gün xalq. Mana, bir şey demək istəyirəm. Deməli bu Golovlu Rozqlar olub da, Golovlu Rozq olub, kapitan, iki nəfər də yanında şapalaq vuranı. Düzdürmü bu 3 nəfər? Bu mülki formada olan da dördüncü yəni adı soyadı zadı bəlli deyil. Bu saat səhərə yaxın saat 5-6-ya işləmiş radələrində cəmaatın evinə gedib. Düzdür mü? Bu 3 nəfər öldürüb. Sənin gecə səhər, bax səhər 4-də sənin nə işin? Cəmaatın evində nə işin var? Yatdığı yerdə, hə? Deyir ki, budurmusuz
Bir axtarışda olan olsan olub. Mənə bir dənə hansısa bir televiziyada həmin insanın axtarışa aid bir şəkildi göstərir ki, həmin insanı vermişsə axtarışa. Harda olub axtarışda o? Harda olub axtarışda o? Bir dəfə çıxıb deyiblər ki... Çıxıb göstərir ki, axtarışda olub. Çıxıb bir dənə televiziyada bir dənə göstərir ki, filancaq axtarışda olub. Deyirəm ki, qonşuları deyir ki mənə ki, en rahat bir şəkildə tükana da gedirdi, gəlirdi də, hər bir şey edirdi, hər bir şeydir. İndi adını bilirsən də, nə qədər indi saxta sənədlərlə adına nə qədər iddihamlar, adına nə qədər, nə bilim, gizli şeylər çıxacaq olur, yetimin, baxarsan. Maraq, mənə bir dənə bir şey burada çatmır, qaranlıq qalan bir dənə bir şey var. Necə olur ki, o insanı üç nəfəri öldürür, bir nəfər də bu birisi peysəri öldürür, mülkü formanı qonşunu özü evin içində nə gəzir, bu da qonşunu öldürsün, hə? Bu qonşudursa, qonşu evin içində nə gəzir? Səhər tezdən nə? Hə? Polis harasa baskın edirsə, onun ümumiyyətcə heç kim içəri bıraxmırlar, kənar adam. Qonşu onun evində içində nə gəzir? Qonşu da demək olar ki, elə bunların öz şapalaq vıradır. Bu qonşu da qoyduk bir qırağa. Başa düşdü. Bunu öldürən onların arasında kim olub? Kim olub bu? Bunu öldürən. Bunda da qoşəlüllü olub. Qoşa mülle ilə 4 tane adam necə öldürdü bu? Yəni ən azı damda var. Qoşa mülle ilə 2 tane güllü olur. Hə, 2 tane güllü olur. Qoşa mülle getdi. Hə. Öbürü? Hə. Öbürünün ya üstündə silah olmuyor. Yox, deyib 4-ünü də deyir gülləliyib. Bu 4-ünü necə gülləliyə bilər ki orada? Bak, mentiqlə də. Of, tüfəci qoşa mülle ilə 4-ünü necə gülləliyə bilər ki? Yox, necə güllələyə bilər? Yox, necə güllələyə bilər? 4 dənə şeylə. İndi baxarsam, ana, indi bu canlı yayından sonra deyib çıxır, bizə nə deyəcəklər? Əlində avtomat olur, ya da tapanca olur. İndi baxarsam. Bu canlı yayından sonra nəsə basacaq o tərəfə? İlkin açıqlamada deyirlər ki, of tüfəngi olur. Tüfəng də şey deyil. Bəli, of tüfəngi olur, qoşəlüllə of tüfəngi olur. Bəli, qoşəlüllə of tüfəngi olur. Mənim canımı vırıblar, 30-dan öncə qalxmış ki canlı. Neynəsən də qalxmır. Of tüfəngi, vəsio. İndi sabahlar çıxıb deyəcəklər ki, of tüfəngi olmuyor, bəs avtomatda zaten bir şey qoyacaqlar. Özünə buradan namuslu qeyrət deyəm, o formanı geyinib polis deyilənlər. Bax, buradan sizə ünvan, sizə mən müraciət edirik biz. Nə qədər gec deyil. Ekran bəyin. Tüpürün o pagona, tüpürün o formaya. Bu işlə məşğul olur. Keçin xalq tərəfə. İlham Əliyev, siz Azərbaycan polisləri, sizə buradan səslənirəm. Siz də Azərbaycan övladısınızsa, sizin də qanımızda, canımızda Azərbaycanlı qan axırsa, atamız Azərbaycanlıdırsa, İlham Əliyev atası kimi erməni deyilsə, nə bilim, Rus agenti deyilsə, sizə mən buradan səslənirəm. Azərbaycan polisləri, Azərbaycan xalqı tərəfə keçin, Azərbaycan xalqını dəstəkləyin. Çünki Azərbaycanın prezidenti İlham Əliyev sizi belə oyuna vadar eləyəcək. Və bu oyun nəticəsində sizin balalarınızın gözü yaşlı qalacaq. Başa düşdünüz, zaten xalqın əli tətikdədir. Bir dənə xalq addımı gözləyir ki, qırıb çapsın hamısını. Ay, bugün deyirəm, qardaş, Rövşən kimi oğlanlar var, nə qədər Rövşən kimi oğlanlar bugün. Hamısı bir-bir ortaya çıxacaq. Və birdən partlayış olacaq o ölkədə. Vətəndaş üsyan inqilab olacaq. Vətəndaş üsyanı. Üsyana qalxandan sonra, elə bilin ki, sən təsəvvür et ki, ölkədə üsyan baş versə yalnız, nə qədər bizim belə polislərimiz hədəfdədir, nə qədər belə polislərimiz elə birinci gəbərəcək. Nə qədər, nə qədər. Ay polislər, ağlınızı başınıza yoxuna ki. Mana, xalqın əli tətikdədir. Valla, mən deyirəm də onu. Valla. Siz nə qədər ki, o xalqın gözünü dubinkanə qorxutmağa çalışırsınızsa, bəli. Mən bilir, sən nəyə deyirəm? Bax, o üç dənə küçük gəbərdi, zor oldu. Tərtər hadisələrində bizim qardaşlarımıza işgəncə verən bu dövlət qurumunun işçiləri, bunun içində dövlət təhlükəsizlik xidməti, Azərbaycan polisləri də olub. Bax, həmən polislərin, bax, həmən qardaşlarımızın ahıldır sizi tutur bir-bir. Ondan da beş bətər olacaqsınız. Gündə biriniz qırılırsınız, gündə biriniz ölürsünüz, arvadlarımız da ona buna möhtac qalacaq. Səbirli olun siz.
Görün xalq sizdən necə bezib ki, ölən kimi arvadlarımızın, qızımızın şəkillərini, nə bilim, nişanımızın şəkillərini sırası atırlar ki, Elnur bəy, bunları pazda, Elnur bəy, bunları şeylə. Deyirəm, hə, mənə lazım deyil onu pazda, ne edirəm, mən onu pazda deyim. O, elə pazda, onu elə əmin rəisi, elə rəis özü basıb qayıracaq ədə onların arvadını. Nəyi pazda deyim, emən, nəyini pazda deyim onların? Onların harasını pazda deyim, emən? Pazdanası nə var orada? Hə? Ancaq bunlar bir dənə şeyi bilirlər, insanlara təskini verməkdən ötəri. Hə? Ancaq bunlara bir dənə bir şey var. Ala bayrağı, 3 manatlıq bayraq. Öp qoy gözünün üstündə, fəsə yox. Atam qəhrəman olub. Şəhidliyi adı verdilər, ə bunlara. Ə bu dəyusların nəyinə şəhidliyi adı verirsiniz, siz? Hə? Xidmət zamanı öldüklərinə görə şəhidliyi adı verdilər. Kəlbəcərdə 3 metrə qarda xidmət eləyən də şəhid olur, bunlar da şəhid olur. Canlıqəm anasına, bacısına sataşan da şəhid olur. Hə. Görür, yəni ki, o deməkdir ki, görün, şəhidləri necə ucuzlaşdırır, şəhid sözü ümumiyyətlə necə ucuzlaşdırırlar. Gedir astibiyyət işlər ki, mıxlayırlar araqdan, şeydən, bulaq suyunu ne içirlər, araqdan mıxlayırlar, quzu kəsib orada, quzu kebabı yiyib, gedirlər miniyə düşürlər. Astibiyyət o kameramanlara yandılar, 2 il bundan qabaq. Adamlar mıxlayıb araqdan, içiblər, geyib maşınla düşürlər miniyə, adım qoyurlar şəhid. Aysun, adım qoyurlar şəhid. Gelib cəmatı, gelib cəmatın anasına basına sataşıb, o da qeyrəti dözməyib, çıxarıb, gülləliyib, şəhid. Nə şəhid, hə? Bunlar tavutun, bəli, bax burada bir qəşəy yazılır, tavutun uğrunda öldürdünüz, Bax, dini cəhətdən sizə mən bunu ispat edirəm. Azərbaycan polisinin vəzifəsi nədir? İlham Əliyev hakimiyyətini qorumaq, onun ailəsini, onun hakimiyyətini, məmurlarını, nazirlərini, deputatlarını qorumaq. Əgər sən bir tağut uğrunda ölürsənsə, bu tağutu qoruyursan və onun uğrunda ölürsənsə, sən nə vaxtda şəhid sayılırsan, başa düşmən? Sənin yerin birbaşa cəhənnəmlikdir. Bugün 3 dənə o gəbərən polisin də yeri cəhənnəmlikdir. Allah lənət eləsin, onun doğruna lənət olsun. Onların doğruna itəliyin mənə. Nə şəhidə? Kəlbəcərdə 3 metr qarda xidmət eləyənlər şəhid olur. Düşmən qarşısından çıxıb vuruşan da şəhid olur. Polad Həşimovla düdüyü bir qoydular. Daha nə oldu da? Daha nə oldu? Hə? Tağut yox, qədər tağut. İlham Əliyev kimi zalim diktatorunu xidmət edib ölən tağut deyilir. Şəhid sayılmır. Həqiqətən görməli, o boyda polad Həşimov da şəhid. Gelib cəmatın anasına basılan sataşıb öldürülən də şəhid. Hə, şəhidin statusu veriblər. Donuz kebabından yiyib, geri miniyat çubu verir. Şəhidin statusu veriblər. İndi üçündə deyəsən, fəxri fərmanla tərtib olunacaq. Görün, görün, ölkə nə gündə də ki, canavar kimi oğlanlarımız da şəhid oldu. Bıddılığın anası, cəmatın anasına basına sataşan da şəhiddə. Şəkilini paylaşıblar, qabağına Kalaşnikov qoyublar. Uşaymanov, qabağına Kalaşnikov qoyublar. İnanasan, montaj zat edib, bir də basacaqlar, evində tam zat çıxır. Betriyerlər zatda. Necə ki, bu Nardaran hadisələrində cəmatı demədilər, evlərdə silah zat gəzdirirlər yetimlərə. Mən buradan, bax dostlar. Baxaram, Elmaz qardaşım. 850 nəfər izləyir, 850 nəfər. Bizim bax həmin bu milli qəhrəmanımız Rövşən. Üç tərəf polisi Cəbədən Rövşənin şəklini paylaşın. Üstünə yazın ki, milli qəhrəman. Xalq qəhrəmanı. Bəli, xalq qəhrəmanı yazın. TikTokda bax çağırış edirəm. Bütün TikTokda, TikTok istifadəçilərinə çağırış edirəm. Həmin o milli qəhrəmanımız, üç tərəf polisi, biləndə, mülkü polisi, o Sukanı öldürən Azərbaycanın milli qəhrəmanıdır. Hər kəsdən də burada xahiş edirəm ki, o Rövşənin şəkilini paylaşsın. Çünki hər tənha oğlan. Dediyim kimi, cəmaatın arasını basına sataşıb o polisə və buna görə öldürülübdir. İkincisi, Azərbaycan xalqını 3 dənə mundardan xilas eləyir. 3 dənə mundardan xilas eləyirdi. Bax, həmin o bizim Rövşən qardaşımız. 3 dənə polisdən mundar polisdən xilas eləyir Rövşən. Bəli.
Beləsinin ad vermək lazımdır, milli qəhrəman. Sadəcə olaraq Azərbaycan xalqı, burdan sizə səslənirəm. Qeyrəti, namusu, vicdanı olan xalq, qeyrəti, namusu, vicdanı olan kəs türmədə təcavüzdən başqa yatıb çıxanlara dəstək durun, kömək olun. Onları necə deyim sizə, cinayətkar kimi baxmayın. Onlar da insandılar. Qeyrət üstündə, namus üstündə yatanlar var. Öz övladını, hansısa bir ailəsini dolandırmaq məcburiyyətində qalıb. Azərbaycan bilirsiniz ki, işsizliklər ölkəsidir. Dolandırmaq məcburiyyətindən gedib hansısa bir yerdən oğurluq eləyən insanlar olub. Və həmən insanlara dəstək durun. Nə bilim, həmən insanları qabağa çəkin. Valla, köməkli göstərin. Azərbaycan hakimiyyəti zaten həmən insanlara dəyər qiymət vermir. Onları daha da cinayətdə sürükləyirlər. Və onlardan suyu istifadə edirlər çoxsundan. Şey kimi, necə deyim sizə, killer kimi istifadə eləmək istəyirlər və onların çoxsun, valla mən çoxsunu tanıram, bax, qoşulub mənim canlı efirlərimə də çoxsun qoşulub. İşsizlikdən əziyyət çəkirlər. Baxın, yenə necə ki, bu üç nəfəri Gəbərdən, bu Azərbaycan polisini Gəbərdən o qardaş kimi. Onu da həmən cinayətləri həmən insanın üstünə atdılar. Mən burdan Azərbaycan Respublikasından səslənirəm. Azərbaycan Respublikası prezidenti İlham Əliyevə səslənirəm. O insan axtarışdaydısa bir vaxta kimi. Niyə heç bir kanallarda onun şəklini vurub bu insanı tapan şəxs, mütləq bizə görən şəxs bizə məlumat versin deyə hansısa bir reklamlara vurulmamışdı. Hansısa bir xəbərlərdə vurulmamışdı. Axtarışda olan insanın, mən belə düşünürəm də, vurarlar elanlara, deyərlər ki, bu insanı Məmməd axtarışdadır. Məmmədi görən insan bizdən şey eləsin. Mən belə bilirəm. Yəni, beləncisi nədir? Ümumiyyətlə, o axtarışla bağlı gətirilə bir fakt qoysunlar. Fakt? Ay, o indi qoyarlar mana. İki dəqiqə gətirilə kompüterdə qoyacaq tarixi, əvvəlki tarixi qoyacaq, deyəcək ki, hə, var elə bir şey. Başa düşdüm. Sadəcə olaraq bilirsiniz necədir? Baxın, gecə səhərə yaxın bir insan evinə sən necə baskın eləyib, evini necə darmadağın eləmsənsə və həmən insanın gözünün qabağında onun ailəsinin, uşağının, körpəsi necə Azərbaycan polisi, necə təhqir və tənqid eləmsənsə, o insan öz qeyrətini, öz namusuna sığışdırmayıb. Sizin kimi deyil, o peysər deyil, Azərbaycan xalqı, ay Azərbaycan polisi. Qeyrətli xalqlar, qeyrətli insanlarımız daha çox çoxluq təşkil edir. O öz qeyrətini, öz namusuna sığışdırmayıb. Qardaş, deyirəm də, bugün Elnur, hələ rövşənlər var, bugün. Rövşənlərimiz hələ çoxdur. Rövşən həqiqəti başqa. Rövşənlər bilirsən haradadır. Rövşənlər bizim canlı efirimizə gələn, bizə manaq, bizim canlı efirimizə gələn, bizə dəstək olan qardaşlardır, xanımlardır. Başa düşdün? O Rövşən kimi elə qeyrətli xanımlarımız var. Rövşən kimi elə qeyrətli xanımlarımız da var ki, elə qeyrətli bəylərimiz də var ki. Manaq, mən sənə bir dənə də bunu şey deyim, manaq. İndi düzdür, mövzuda biraz kənarda olsa, mövzudan biraz kənarda olsa, amma mövzuya, o mövzu, o, manaq, Azərbaycan, Heydər Əliyev gələndən, İlham Əliyev də onun davamçısında, bax, heç biri Azərbaycanda heç bir özünə hörmət eləyən lotları, avtoritetləri, nə bilim, Azərbaycanda yaşamağa imkan vermirlər, aradan götürürlər, çünki... Bəli, düz deyil, Azərbaycanda... Bəli, bəli, bizim qardaşlarımızı, dəyərli böyük qardaşlarımızı kim götürdü? Onlarda olan qeyrət, bax, qulunu da eləcəsini aradan götürdülər, Rövşəni də eləcəsini aradan götürdülər. Çoxsunu, niyə çoxsunu, manaf çoxsunu, çoxsunu, bax, bir-bir aradan götürdülər. Bunlara ancaq baboşlar, bunlara ancaq timalar kimi insanlar lazımdır. Səni inandırım ki, timanı da özləri moralini, özləri bilərəkdən müharibəyə göndərib ona o statusu vermişdilər. Veteran statusu vermişlər. Çünki heç bir, bax mən özüm köhnə hərbiçi olaraq deyirəm, Azərbaycan Respublikasının qanunvericiliyinə ziddir və həmən insanların pasportunda mütləq ki, qırmızı peçat həkk olunur və qız bədənində qadın hormonları olan şəxs vayinkamatdan keçə bilmir, vayinkamatdan sonra olan qırmızı peçat vurulur, dərhal geri qaytarılır. Bunların fakt belənsinə, üzdən İraq olub göndərilməsi İlham Əliyevin birbaşa öz siyasətidir ki, onu qaydandan sonra belə timalara fakt maya bıraxılır da. Manaq,
maya buraxılır, baboşlara maya buraxılır, valla maya buraxılır. Elə bir insanlara maya buraxılır, elə bir insanlar Azərbaycanda bu günləri ictimailəşdirir, cəmiyyətə böyük bir, necə deyim sizə, şah kimi insanlara təqdim olunur ki, maraq. Valla qazilərimiz, baxın, heç bir insan, belə deyim, blogerlərdən danışmıram da, heç bir insan, baxırsa, 100-3 nəfər insan Azərbaycanda polislərin işgəncələrindən çıxıb danışır. Nə bilim, qazilərimizin özünü yandırmasından danışır. Niyə çıxıb danışmırsınız? Bəli, hamısı. Bunlara... Bir PK'da 18 min dolar baboş 15 cümründen qabaq pul götürdü. Bir PK'da, 4 dəqiqəlik PK'da 18 min dolar. Maraq, bu bilirsən nə deməkdir 18 min dolar? Gəl görün, bir dənə qaziyə 18 min dolara hədiyə atırlar mı? Sən heç ömür boyu 100 manatlıq hədiyə atın olmuyor. Hə? Getdin o boydana... O boydana məhkəmən oldu, bir nəfər çıxardı 5 manat pul vermədi sənə. Kartımı paylaşdım, səhər kartımı burada paylaşdım, manafə dəstək. Gördüm o, 300 nəfər adamdan cəmi 15 nə adam qaldı, hamısı çıxdı, getdi. Yəni budur manaf, budur. Başa düşdü. İndi yeni ilgə, qabaqda yeni il gəlir. Yenə də başlayacaq fişək partlatmağa, şəhidlər zatları... Fişəkləri. Hə, fişək yox. Ayaqa qalxmış, haqlarınızı, yuqlarınızı tələb eləmək lazımdır. Başa düşdünüz? Öz haqlarınızı, yuqlarınızı tələb eləmək lazımdır. Yəni, öz haqlarınızı, yuqlarınızı tələb eləyin. Vallahi bu Əliyevlər hakimiyyətinə qarşı öz üsyanlarınızı bildirin. Bunlar, bax, siz sakin evdə qoyun kimi durduqca, o basqınlar, Rüstəmin, Röyşənin evinə olunan basqınlar hər birimizin evinə olunacaq. Hər birimizin körpəmizin, anamızın, bacımızın, həyat yoldaşımızın qarşısında sənin həyat, inandırım ki səni, mən sənə tam əminliyinə deyirəm. Onlar sivil qaydada gedib, onların həmən insanın evinə girib, sivil qaydada əlində kağızla, gün orta vaxt getdi. Fatmanın qonşuları deyir ki... Sən deyirək ki, ümumiyyətlə, Azərbaycan polisinin mədəni sivil qaydada davranışını görmüşsənsə. Fakt onların qonşuları deyir ki, bu insan azad bir şəkildə dükana da gedib, gəlib də. Bax, sivil qaydada birinci saat 5-də insanın qapısını döyməzlər, qeyrətin namusunu olsun, cəmat evində dincəlir. Cəmat həyat yoldaşını yatır. Nə bilirsən, qapını qırıb giriblər içəri, həyat yoldaşı hava istəyir alt paltarında, başa düşdü, qardaşım, həyat yoldaşı alt paltarında insanların qeyrətinə toxunur da. Necə ki, girib evində o vaxtları yadına gəlir, demiş, deyəsən, ayrı doğuşandı, tumanda getdilər, çıxartdılar cəmatı evindən. Necə olacaq, ay mana? Qeyrətinə toxunub da, arvadına sataşıblar orada, arvadına pis söz deyiblər, nəvaik ifadələr işlədiblər, bu da öz qeyrətinə sığışdırmayıb, qoyub güllərini açıb öldürüb də, hələ bilinmiri, hələ qoşa lüllə deyirlər, deyirlər, o tüfəncində qoşa lüllədən açılıb. Ay ki, 4 nəfər ölüb, 4 nəfər qoşa lüllədən necə öldü, yəb o? Nə, neyinilmiş, yəb o? Qoşa lüllə necə öldürüb bu, mənə çox qəribə, yəb o? Satanı bəli, satanı narkotiklə elə həbs edirlər, satanı hansısa bir iddiamla da həbs edirlər. Nə qədər müxalif yönlü insanlar var, həbs edirlər, aparırlar, biz tərəfə yönləndirirlər. Təzən biz tərəfə çıxış elətdirirlər. Allahım dostuna, bu gün varam, bu gün hələ rayonlarda polislər cəmaata püsənə divan tutur, cəmaata bir qan otururlar polislər, o rayonları da Tovuzda xüsusən, Tovuz, Cəllabat, bax o tərəflərdə. Polislər bizə cəmaata nə edir, Elnur? Aya, bu röyşənlər oradan çıxacaq, İndi mən sənə bir dənə sual verim, Elnur. Buyur. Bugünkü hadisədən sonra səncə bir bağlıca bu zadni atmaq söhbəti olacaqmı? Polislərlə bir bağlıca qorxmaq, başı çönü bu cəyə, beyin çönü bu cəyə, cəmaat bu cəyə atıb da. Bu günləri razvod olub. Razvod olub. Daxili İşlər Naziri Vilayət Eyvazov o tərəfə gedib, sonra razvod elan olunub. Razvodda polislərin güclü bir şəkildə silahlanıb, güclü bir şəkildə əhalinin başına qayıtmalarını və güclü bir şey... Qardaş, bilirsən necədir, konkret olaraq silahlanıb,
Öz necə deyim sənə, bax necə baş salım sənə, necə deyim mən onu? Yəni postlarına daha da güclənmiş bir şəkildə yönləndirilib. Başa düşdüyüm belə deyim də. Belə deyim də, xalqa qarşı əli tətikdə, diqqətdə. Mütləq, mütləq əmr verilib. Yəni birinci hərəkətdə vurun xalqı. Mütləq əmr verilib ki, çünki bax mən sənə bir söz deyim. İlham Əliyev sadəcə olaraq Azərbaycan xalqının kökünün kəsilmə arzusunda yaşayır. Ona görə Azərbaycan dünyanın heç biri... Azərbaycanları kırıb yerində Kürdistan dövləti. Bəli. Yezdi Kürd dövləti. Bəli, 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 bəli. Mən sənə bir dənə də söz deyim. Bax, çünki Azərbaycanda daha çoxdur xala qızı, bibi qızı öz qohum əqrəbəsindən evlənmək. Onu da ləğv elədi ki, evlilik sayı konkret olaraq azalsın. Bildi? Azərbaycan kişilərin... Qardaş, Azərbaycan kişilərinin çox bir faizi Azərbaycanı tərk edib, emanam. Hələ 3 ay ərzində 6800 mühacir Avropaya mühacir kimi Azərbaycandan çıxış edib. 6800 nəfər Azərbaycandan çıxıb 3 ay ərzində. Hələ bu, necə deyim, məsələn, Moskvadan legal yolla gedənlər zatları demirəm, gizli yolla. Hələ Azərbaycandan çıxanları deyirəm mən. Sən necədir? Mən güman edirəm ki, xalqımız bugünkü görüntüləri görüb bir özlərində qeyrət namus cilovlayıb, həqiqətən də haqq uğrunda mübarizə aparmağa qoşularlar. Doğrudan da. Ölkədə röşənlərin sayı çoxdur, çoxalmalıdır. Artıq zaten xalq özü də başa çıxır. Yəni, bax, Quran haqqı cəmaq, bax, buradadır. Allah haqqı, bax, cəmaq. Hə. Polislərə tapşırıq veriblər, hazır olun cəmatı qırmaq üçün. Cəmatın bu dəqiqəli özünün əli tətikdədir. Hə. Həmin bu, bugünkü toplanışda polislərə elə göstəriş veriblər. O, qorxunun nəticəsidir, qorxudan əmələ gələn bir şeydir ki, bugün bizim üç polisimizi öldürdülər. Sabah bir kəndi qırıb, kətdə nə qədər polis var hamısını qıracaqlar. Birisi gün gecəklə polis bölməsini, rayon polis bölməsini basacaqlar. O birisi gün Gəncəyə, böyük şəhərlərə, o birisi gün Bakıya, o birisi gün prezident aparatına, milli məclisə. Başa düşürsən, hə? Cəmat burada deyir, Quran haqqı, ölkədə konkret polis, döyür, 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 nəşə çəkməyən, adi bir sigaret çəkməyən. Döyə-döyə boynundan narkotik qoyurlar ki, ya bunu götürməsən, ya da ki, girirsən içəri. Zaten hər çalda girir içəri, ha. Yox, deyir, bu narkotik 10 kilo geroyni deyir, sən üşüyür ki, götürməsən. Döyə-döyə deyirəm, mən çəkmirəm, deyir, mən neç dör deyir, mən xəbərim yoxdur deyir, yox, deyir, götürməsən. Bir də ki, polisə düşən vətəndaşları, bir gün aşağıda padvalda saxlayırlar, o da insanı su istəyir. Suyun içinə asoba narkotik tərkibli dərman atırlar, həmən narkotik tərkibli dərmanı verirlər həmən insana. Həmən insan da səhər üçün deyirlər ki, səndən narkotik üçün qan analizi və yaxud da CD analiz götürüləcək. Həmən insan da CD analizi verəndə həmən insanın qanından narkotik çıxır. Və bunlar zıpırlarla belinə narkotiki, bir şey olmadı, narkotikindən basılır zamanın balları içəri. Bana bilirsən də yəqin ki, içəridə 3 dənə şey qoyulur, silah, narkotik, bir də bıçaq qoyulur qabağına. Deyir bu üçündən birini seç rahatçılıqla özü işimi gör, yoxsa sənə salacaq məngənəyə. Allaha and olsun deyirəm, kişiliyimə and olsun deyirəm, mən onların məngənəsini Xətaydə görmüşəm. Bax, vallah deyirəm. Bana elə bir işkəncələr verirlər ki, bana elə bir işkəncələr verirlər, ha, elə bir işkəncələr verirlər. Ağzını açıqlar. Xətaydə mən onu görmüşəm. Onların 3-4 dənə yerləri var. Qobustanda var, Həzə Aslanovda var, Xətaydə neft şeyləri var, mədənləri. Onun içində qarajdır. Qarajın da içində bir mərtəbəli uzun şeydir. Evdir də belə bir şey deyim. Ev deyil, ofis kimidir. Onun içində məngənələr var. O məngənələri elə salıb, ən çox da bu məngənələrdə istifadə edəyən, mən orada olmuşam da yerinə kimi deyərəm hardadır o məncələlərdəki bir nömrəli başçısı İlqar Əliyevdir bir nömrəli başçısı İlqar Əliyev özü neçə bizim gənclərimizi Nargilə adasında öldürüb basdırıb İlqar Əliyev Riyad Təhlükəsizlik Xidmətinin o vaxt rəisi idi İlqar Əliyev
İlqar Əliyev, arvadın da adı xanım, xanım deyirdilər. O xanıma... Durmadan efirə şikayət atırlar, xayiş edin. Hə, efirmə şikayət atan... Maksimum dərəcədə. Efirmə şikayət atan Nikoşdur. 1100-dən düşdü 500-dən. Efirə durmadan şikayət atırlar. İmkan vermirlər ki, cəmatın burada gözü... Yox, mənim konkret məndə spamdadır. Gerçə söz deyək. Mənə spam atıblar. Qoymayın uşaqlar. Maksimum like düyməsi, maksimum gül atın, nə bilim, hədiyə atın, 101-dən gül atın. Sürü bilmirəm, şikayət atdılar, mənə şikayət gəldi, bilmirəm, sürü, profilim adı, gör nə şikayət atdılar, elə təzə verə ki, mənim bu səhifəm adım Manafino-dur, gör nə şikayət atdılar ki, Manafino olub user, gör necə şikayət atdılar, ha, bu qədər mi qorxursunuz, hə, bizdə? İndi mən sənə bir dənə söz deyim, necə olub o, sənin profilinə giriblər, sənin profilinə giriblər. İndi sən şeyə bax, orada son sənin səhifəmə son hansı bir telefonlar və yaxud hansı bir kompüterda girib. Görəcəksən ki, sənin telefonundan başqa bir dənə başqa bir şey yazılıb orada. Başqa bir şey girib ora. Yox, TikTokdan gəldim mən. Şikayət əsasında gəlib bu. Yox, bu necə eləyə bilərlər, ay manım, mənim qardaşım. Konkret bilirsən nədir, fake bir şey. Şikayət atırlar, məsələn, xalqın neftin pullarını TikTok-a pul ödürlər. Fake şeylər, şikayətlər. Yükürlər mənə fake şikayətlər atırlar. TikTok pullu şeyi qəbul edir, pullu şikayətlər. Mənim canlı yayınıma girə bilmirlər ki, 30-dan yuxarı qalxmır. Buna görə də şey ilə askıya alırlar canlı yayınıma. YouTube-da adam çoxdur, sen ki, adı nədir şeydə. Nəsə, dostlar, like düymə, 100 min bir dənə like keçəm. Ekranı beğenin də, çox xarş edir. Bir dənə qaz verin, 100 min like. 2 min hədiyəsi var, Allah canı sağırəsin, dəstək olsun. Bu mövzudan kənara çıxmaq lazımdır. Bu gün çox mövzudur. Bu polis mövzusu bir yerdə çox sağ olun, var olsun. Partladı. YouTube-a getməyin, qalın burada. YouTube-da nə işiniz var? Qalın burada kömək edin. 3 polisin gəbərməsi, yenə deyirəm, gəbərməsi cəhənnəmə vasilə olması. İndi orada biri yazıb ki, 10 gün sonra toy olacaqdı. Yaxşı ilə toy olmadı ki, 10 dənə, ondan sonra daha bir biz bala əmələ gələydi. Daha növbəti bir biz bala doğacaqdı. Onunla evlənən qıza canı qutarıb ki, biz bala doğmayacaqdı. Xalq düşməni doğmayacaqdı. Sırazda onun şəkilini götürüb atıblar. Çox xarş edin, ekranı bəyənin canlımız spamdan çıxsın da. Ölkədə yenə deyirəm, Azərbaycan polisi Azərbaycan xalqının, millətinin düşmənidir. Düşməndir. Azərbaycan polisi bizim düşmənimiz. Başa şüksüz düşmən nə deməkdir? Düşmən. Bizim... Düşmənimiz İlham Əliyevdir və onun rejimidir. İlham Əliyev rejimini, İlham Əliyevin ailəsini qoruyan polisdir. Azərbaycan hərbiçisi, Azərbaycan hərbiçisi vətənimizin keşiyini qoruyursa, Azərbaycan polisinin işi sadəcə və sadəcə İlham Əliyev ailəsini qorumaqdır. Nə qədər hər dəfə belə polislər kəbələcəksə, bu bizim xeyrimizdir, bizim qələbəmizdir. Nə qədər hər gün, hər ay, hər həftə, hər il rövşənlər, bax belə rövşənlər meydana çıxacaqsa, bu bizim qələbəmizdir. Bu zalim rejimin ruhunu şeytana satmış, cəllad, insan düşməni olan rejimin sonunun bir o qədər tez yaxınlaşması deməkdir. Bax, buradan polislərə bir daha çağrış edirik. Ağlınızı başınıza toplayın. Bugün hələ nə qədər rövşənlər var. Bu rövşənlər bugün çıxıb sənin təpənə qoyacaq. Niyə? Durduq yerləri yox. Sənin üstündə duran, sənin rəisin sənə göstəriş verəcək ki, get gir cəmatın evinə, anasını, bacısına sataş, anasını, bacısına söy. Və rövşən çıxacaq səni gülləyəcək. Və sən bugün İlham Əliyevin güdazına gedəcəksən. Sənə əmr verib hakimiyyət. Nazirlər, vilayətlər əmr verib ki, get cəmatın evinə. Get azal. Beşində yatdığı yerdə get arvadına sataş. Sənə göstəriş verəcəklər. Sən də deyəcəksən ki, əmr quluyam. Nə əmr qula, hə? Təzə bir söz çıxıb, indi kommentlərdə yazıqlar, əmr.
neyinəsin ən məqul edir, mən başa düşmürəm. Sabah sənin rəisin səni deyəcək ki, git anavı gətir bura, git bazıvı gətir, arvadıvı gətir. Əmr qul olub deyib gətirəcəksən. Və yaxud da qonşu, qonşu elətdir, şuvalanda bu gün elətdir, deyəcək git öz anavı bacı belə. Eləyəcəksən. Bax, polisə dəstək olanlar, polisə xidmət eləyənlər, 350 manatdan ötən anasını bacısını satanlar. Gördünüz? Öldü, it kimi gəbərdi, amma onun adını seçən olmadı. Gördünüz? Mülki şəxs deyirlər. İt kimi gəbərdi, it kimi gəbərdi, amma onun adını seçən olmadı. Niyə qapqaranlıq görsən, deyim mən? Amma it kimi gəbərdi, bin nəfər də olsun onun adını seçən yoxdur ki, bu kimdir, ölən kimdir? Mülki orada itəliyim, bu ölən kimdir? Bir nəfər də bunun adını, bir nəfər olsun maraqlanan yoxdur. Bir nəfər olsun. Bax, polisə işləyənlər, siz də bax belə cəbərim, it kimi geyəcəksiniz. Allah bilir indi o hadı bastıracaqlar. 80 minə, 100 minə çatdırır, canlayıb düyməsin. Allah bilir indi ona hadisi bastıracaqlar. Bu evizi yerə soxmuşsun. Kesin Azərbaycan xalqına xidmət edin də, bu şərəfsizlərə xidmət edincə. İti yerinə də qoyan yoxdur. Elnur, mən həmişə ümumiyyətlə bir dənə söz demişəm, bunu həmişə demişəm. Bax, İlham Əliyev milyardları var. Sabah ölkədə xalq üsyana qalxanda İlham Əliyev bir yolunu tapıb samolyotuna minir. Bilirsən ki, hər yerdə bunun samolyotu, hətta öz qaldığı yatağının qırağında da helikopteri var İlham Əliyev. Bu qədər qorxulara, bu hakim, bu xalqın üsyana qalxmasındır. Bax, buradan sizə deyirəm, xalqı qan otduran, İlham Əliyevin rejimini qorumaq üçün xalqı qan otduran polislər, az ki, özünə şərəfli deyənlər. İlham Əliyev sabah xalq üsyana qalxanda o kravatının böyründəki helikopterinə minib qaçacaq ölkədən. Sən hara qaçacaqsan? Sən ay polis, sənin xalqına düşmən kəsilmiş polis. Sən hara qaçacaqsan? Bax, bir özümdən sual verdim. Hələ sən düşün ki, bugün Rövşən kimilər, görürsən mən, namuslu qeyrətli olanlarını təpənin ortasından qoyub gedirsən, cəhənnəmi, üç gündən sonra yaddan çıxıb gedəcəksən. Bəli. Onların da göz yaşda qalacaq. İlham Əliyev sabah bir tuvaletinə minib qaçacaq ölkədən. Sən hara qaçacaqsan, ay, bədbax. Hara qaçacaqsan? Düşməyəcəksən mi bu xalqın əlinə? Düşməyəcəksən mi bu xalqın ovuzunun içinə? Və bu xalq səni xışməli eləməyəcək mi? Xışlamayacaq mı? Birinci elə səndən başlayacaq bu xalq. Hə? Elə birinci səndən başlayacaq. Və Bakılıları mən, həqiqətən, Bakı başa-başa dayanan quran Bakı, görsən yenə də Bakı, qeyrət, namus Bakı, görsən şüvalan Bakı. Belə söhbətlər nə olur Bakı? Bakının kəndləri. Qaqaş, həmişə Bakı qaqaş, Bakı başqadır, Bakı həmişə seçilir. Manaf, Nardaran cəmatı. Polislərlə dirəşib əməl ışı dağı verir, deyə. Qaqaş, onu artıran söhbətində mən şəxsən özüm orada olmuşam, yəni? Özüm orada olmuşam, yəni? Nardanana orada yer etdilər, o bacarmalları deyil, bacarmalları, polis nə idi? Xüsus təminatda, betəxana tökdülər, orada yer, ölkənin, Bakının, Bakının, belə deyil, kazarmaları var da, şey, polis kazarmaları, yarısını Nardanana göndərmişdilər. Qadınları da ayağa qalxmışdı, deyə mana. Qadınları da, Nardaran cəmatın qadınları da ayağa qalxmışdı, deyə. Nardaran cəmatın qadınları, kimisə nə edir? Valla. İndi, nə bilim, nə qalış? Sadəcə baş əyləsi bir şeydir. Mən deyərdim ki, burdan Nardaran cəmatına səsləndirəm, mənim əzizlərim. İnsanlar mitingə çıxıb, insanlar mitingə çıxıb, üsyan eləyəndə, siz də üsyana çıxın və həbsdə olan Nardarandan, həbsdə olan qardaşlarımızın müdafiəsinə çıxın və onların həbsdən azad olunmasını səsləndirin. Mən burdan sizə səsləndirəm və deyirəm ki, güc birlikdədir, heç kim çəkinməsin, heç biriniz qorxmayın. Sadəcə olaraq, mən burdan, manaq, bunu da deyim sənə, manaq, əsas bizim əsas ikimizin mövzumuz var axı. Burdan mən hərbiçilərimizə səslənirəm. Hərbiçilərimizə, Azərbaycan Respublikasının qeyrətli hərbiçiləri,
qeyrətli əskərləri, qeyrətli zabitləri, gizirləri, maxilləri, müddətdən artıq həqiqi qulluqçuları. Baxın, siz Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin əmri ilə ön cəbhədə Azərbaycan xalqını qoruyursunuz İlham Əliyevin əmri ilə. Amma İlham Əliyev sizi ora göndərir, Azərbaycan xalqını burada sürüm süründürür. Bizim sizin kimi qardaşların yardımına ehtiyacımız var. Əlimizdə olan silahlarla, əlimizdə olan texnikalarla və düşün, bizi bu dərddən qutarın. Azərbaycan xalqını diktator rejimin üsyanından qutarın. Bizi bu rejimdən xilas edin. Çünki güc birlikdədir mənim əzizlərim. Biz sizlərə güvənirik. Bizim arxamızda duracaq bir kimsələr olmayıb deyirlər. Amma biz sizin kimi qeyrətli, nadaran xalqı kimi, nə bilim, qeyri başqa bir kənddə, rayonlarda olan vətəndaşlar, qeyrətli vətəndaşların sayəsində biz bu rejimdən canımızı qutara bilərik. Sizi bu üsyana dəvət edirik. Gəlin bu üsyanı bir yerdə əl-ələ verək, bu üsyanı bir yerdə bir yerdə bitirək. Çox xahiş edirəm sizlərdən. Çox xahiş edirəm. Yəni, valla bugünkü, məsəl üçün, Azərbaycan polislərinin evə daxil olması, hansısa bir vətəndaşın yanında öz ailəsini və onun xanımını və bəyini təhqir etməsi bu Azərbaycan xalqının hər bir vətəndaşın evinin döyüləcək belə, döyülməmiş belə qapısını girəcək içəri, yanımızda da anamızı, bacımızı, körpəmizə kimi söyüb çıxacaq bir Azərbaycanın polis rejimidir. Yəni bu polis rejiminə də bu voliyanı verən Azərbaycan Respublikası Prezidenti İlham Əliyevdir. Mən cümal eləyirəm ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin Azərbaycan Respublikasına devr etməkdən ötəri bizlərə yardım edəsiniz və yardımınızı bizlərdən əsirgəməyəsiniz. Sizlərdən çox xahiş edirəm mən. Yəni dəstəyinizə çox ehtiyacımız var. Çox ehtiyacımız var ki, bu üsyana birlikdə addımlarımızı ataq. Tək əldən səs çıxmaz. Ümumiyyətlə, bu bütün rayonlara yayılmalıdır. Bakının 32 kəndinə yayılmalıdır. Bütün rayonlarımıza yayılmalıdır. Artıq cəmat yığılıb boğaza. Hamı nifrət edir. Bu rejimə də, onun polisinə də. Başa düşürsən. Hamı yubaq boğazdadır. Quran boğazdadır. Yığılıblar. Deyirəm ki, xalqın əli tətikdədir. Bir dənə addım gözləyir ki, bir nəfər addımını atsın, hamısı qalxacaq ayağa. Manav, buyurdadılar, manav. Hamı kirayə, kimə baxsan, oturdurlar tasa, bancda oturdurlar tasa, kirayə. Bax, uşaqların təhsil haqqısını ödəyə bilmirlər. Məktəblərdə dərs keçmirlər. Ancaq məktəblərdə hazırlıq. Deyir ki, məktəblərdə, tuvaletlərdə narkotik çəkirlər. Narkotik çəkirlər. Bəli, o günləri biabırçılıqdır. Biabırçılıq vəziyyətdir. Müəllimlər şagirdə göz dikir. Ekran tıklı. Ay, hansı zəmanə gəldik çıxdıq ki biz? Hə? Canımı necə vurublarsa 28-də yuxarı qalxır. Eynidir. YouTube-da da burada eynidir. Vırdılar, YouTube-da vırdılar. Qalxmır. Allah andı olsun, qalxmır. Malaklılar qızıqlanırlar biz danışanda. Deyilər. Yox, valla yox, qızışdırma, yox, mən Azərbaycanda olan haqsızlar. Yox, Elnur, insanlara gerçəkləri demək, bunlar o deməkdir ki, biz cəmatı qızışdırırıq. Bəli. Yəni, insanlara gerçəkləri danışmaq, düz söz danışmaq, bu qızışdırmaq deməkdir. Bəli. Bəli. Davidov, mamağa da spam mən atın daldan. Ekran tıklayım, hələ 100 min layık çizəməliyik, bir abur olasınız. Neçə nəfər adam var, manaq? 436. Canımı atıblar spama, canım qalmır. Bunlar var, yox, nə təlim edir. Qorxmayın, Quran haqqı deyirəm. Bu polis o qədər qorxacaq deyil. Bugün gördünüz. Bir balaca üstlərinə gedən kimi sıradın zanni. Er. Hə. Sözsüz qorxmaq lazımdır. Bir yerdə üsyana qalxmaq lazımdır. Qorxmayın, çəkinməyin. Valla çəkinməyin. Bax, mən sənə bir dənə söz deyim, manav, bir dənə, bax, bu şey mənim yadıma düşdü. Niyə, bax, orada başqa bir polisləri
o evin içində məsələn 5 dənə polisdirsə, o polislərdən müsahibə götürülməli idi və oradakı olan hadisəni ictimailəşdirib cəmaata bildirməli idilər. Niyə oradakı polisdə, orada evdə olan hadisəni heç bir polis işıqlandırmadı? Niyə? Ümumiyyətlə bu hadisə, Avropada belə hadisə olanda polis naziri istifa verir. Sən bilirsən, nə olur? Xırda bir polis yerinə görə nazir istifa verir. Azərbaycanda vilayət yabazı istifa verər mi sən? Bax, bax məsələn bir dənə söz deyim. Mən manaf bax belə deyərdim də mən. Bax o qoy öz şeyimi deyim. Mən deyərdim ki, orada təmiz başqa-başqa söhbətlər olub. Bildin? Mən hətta bunu sənə deyərdim ki, bunu sənə deyərdim ki. O Rövşən var ha. Rövşən. Milli qəhrəman. Rövşən ölüsə hanı? Mən sənə bir dənə söz deyim. Mən deyərdim ki, o Rövşən dirə aparıblar ailəsində bərabər. Rövşən onları öldürüb. Rövşən onları öldürüb. Özü necə ölə bilər? Kim öldürür bunu? Elə öldürən hanı bunu? Bunu öldürən hanı? O məntiqlə. Kim öldürür? Yox, manav. Bu Azərbaycan. Məsələn, bir dənə söz deyim. Öldürür. Məsələn, bir dənə söz. Tarkovda hücum oldu. Tarkovda hücum zamanı polislər sıra çıxdılar. İctimailəşdilər, məruz elədilər ki, filan kəs, nə bilim, onu zərərsizləşdirdi, ala buna medal. Sıraz medalla tətif oldu, fəxri fərmana tətif oldu. Düzdür. Bu öldürən şəxs, mənim qardaşım, bu öldürən şəxs. Bax, bu Rövşən 4 nəfəri öldürdü. Rövşənin özü hanı? Hanı Rövşənin özü? Mən deyərim ki, bu Rövşən sağdır. Rövşənin bandatlar tərəfindən tutub aparılıb ailəsindən bir yerdə. Başa düşdün? Hələ aparıb elə bandatlarının padvalında aparıb öldürəcəklər o yetimi. Mən bu sözü sizə deyirəm. Mən ölü olum, sən diri. Həmən söhbət eyni şeydə çıxacaq. Çünki heç bir yerdə, heç bir yerdə Rövşənin ölümü ilə bağlı, o oğlanın ölümü ilə bağlı oğlan ölümü ilə bağlı. Məlumat yoxdur. Özanın. Manat birinci mənim əzizim. İki dənə güllə olur qoşalılədə. Dörd nəfəri necə öldürdü? Ən azına yaralaya bilərdi. Başa düşdü. Birinin başına atdı. Başından da atmayı. Bir işdə orasıdır. İşdə orası başından da atmayı. Bəs bunlar hanı? Bəs bu Rövşən hanı? Bu onu öldürən şəxs hara getdi? Hara itdi. Bu məntiqlə də oturaq düşünək də hanı bu? Ailəsi hanı? Yazıq ailəsi. İndi ailəsini aparacaqlar. O Rövşənin yanında aparacaqlar. Azərbaycan polisləri aparıb onun ailəsini, qadınını gözlərin gözünün qabanda zorlayacaqlar. Bu sözü mən deyirəm. Axırda da deyəcəklər ki, arvad da özünü asılı öldürdü, Rövşən də ölüb. Baxarsan. Bir dost xoş gəldin mənim qardaş. Baxarsan mənə. Bir nəvədə altdan yazır bu. Da demək, o polisin birinin atası deyir ki, deyir, 20 min verdim, oğlum polisə düzəltdim, batdı. Bədbaxtçılıq deyir sənə. İtə, oğlunu it işləməyə 20 min pul verir, deyir, borç xərcidir. 20 min ithanıya pul verir ki, mənə oğlum polisə. 4 ildə deyir, 5-ci ilə keçirdi, orada işləyirdi. O cavan oğlan var ya orada, serjant, nişanlısı olan. 20 min də batdı. Hə. Zor oldu, elə cəbədi getdi. Qeyrəti olan ailə Azərbaycandan söhbət gedir. Qeyrəti namusu olan ailə öz övladını İlham Əliyevə xidmətindən ötər, İlham Əliyevə qul nökər göndərməz. Başa düşdün, hə, eyvaz. Bildiniz? Şərəfi ləyaqət olan polisdə işləməz. Bəli. Polisdə işləyən şərəfi yox, namusu yox, qeyrəti yox. İndi deyən qıraqdan baxırlar bizə. Baxın atın boyuna. Atın boyunuza. Atın peysələ yaşını polisdə istəyir. Sizin şərəfiniz yoxdur. Səbəbin deyim. Çünki siz Azərbaycan hərbiçisi, əsgəri, vətən qoruyursa, siz İlham Əliyev qoruyursunuz.
İlham Əliyev kimi namusu qorumaq namussuzluqdur, şərəfsizlikdir. Sizin vəzifəniz budur. Axşamınız xeyir. Xalqdan qoruyorlar, Eynur. Adamı yandırdırken budur. Polislər İlham Əliyevi xalqdan qoruyur. Xalqın qəzəbindən, xalqın ehtirazından, xalqın üsyana qalxmasından qoruyur İlham Əliyevi ki. Bəli. Ona görə bax, sizə it, it deyilir. Bəli. Yenə deyirəm. Bir dəfə Facebookda paylaşmışdım. O polislər ölmüşdü, o şeydə, Kəlbəzərdə. Hə, maşın açmışdı, yenəmişdi, hə. Gəbərdilər, getdilər. Hə. Məni top ateşinə tutmuşlar. Ay mana, inansan, hamısı yapın küçüklərdir top ateşinə tutan. Valla yaptı işləməyənlər heç bir də ömrü boyu eləsə gəlb danışmaz. Mən sənə bir dənə də bunu deyim mana. Bəzən mənə deyirlər ki, Avropada mitinglərdə polislər gör neynir. Deyirəm ki, neynir ki? Deyirəm, bax, neynir. Hə? Bax, deyirəm, neynir. Nadir xoş gəldin mənim qardaş. Deyirəm, neynir. A, deyir, gör neynir. Deyirəm ki, yaxşı. Avropada belələdi, Amerikada belələdi. Yaxşı, mən sizlə razı. A, bu yaxşı cəhətini götürdü. Deyirəm ki, Avropa gör insanlarda necə baxır. Necə qiymət verir, necə dəyər verir. Siz niyə yaxşı bir əfini atın bloka? Niyə yaxşı bir cəhətlərini götürmürsünüz? Niyə? Niyə yaxşı bir cəhətini götürmürsünüz? Sıraz gedirsiniz ki, hadi nə pis var, gedib pisdən yapışırsınız. Deyirəm, Avropa bax, sosial dövlətdir. Heç bir vətəndaşı darda qoymaz. İşsiz olan bir kəs yoxdur. Hər kəsi işlə təmin edir. Sosial uşaq pulu verir, yardım edir. Hər il 500 min euro bütün vətəndaşlarına sığortalayır. Belə şeyləri danış da. Sən niyə gedib şey danışırsan ki? Hə? Niyə gedib hansısa bir polis hansısa birinə təpik vurdu, gəlmə onu sən reklam edirsən. Yaxşı bir cəhətlərindən götür özü reklam elə də. Deyim ki, hə, Azərbaycan başqa şeyin gəl. Ay, tu boy. Ay, İlham Əliyev, boyumu yerə soxum sənin mehribanın. Soxum, mehriban lazım olacaq da. Mehriban boyunu yerə soxum, dağı arxada qalsın, evi yox. Ama yox, Azərbaycan uçub dağılır, elə bir iki şeydədirlər bunlar. Venesiyadadırlar. Millət suyun içində üzür. Ay, bir damcı yağış yağsın, hamı suyun üzündə üzür. Valla, biyabırçılıq diye bir damcı yağış yağır, hamı suyun üzündə üzür. Kanalizasiyalar belə aşıb daşıb, poxsa adamsa aləm deyib bir-birinə. Hə? Nədən qoyur, nədən danışırsınız? Hə? Da niyə, sən birindən qoyur, uğur nə şey edirsən? O, sən... Zəzəm, moderatorsan, atkinə bayraq. Suyun altında qaldı, Bakı qoyur. Belə şey var. Hə, biyabırçılıqdır. Bəs siz COP29 keçirirdin sənə. O COP29-a gələnlərə mən Twitter-də paylaşacağım ki, bir dənə qayıq gətirin özünüz, sən söz boğulub eləməyəsiniz. Xaricdən qonaqlar gələcəyəm. Hə. Onlar deyirəm, bir qayıq alıb gətsinlər. 100%. 100%. 100%. Bilirsən nəyə görə, mana, bax, belə bir şey deyim. Azərbaycanda ümumiyyətcə yiyinti çoxdur. Valla, axırda mən bir dənə bir söz deyim. İlham Əliyev sizi satacaq Putinə. Putinin bazalarını gətirib oturacaq. Azərbaycanda özü çıxıb gedəcək öz dədə yurduna. Baxarsınız. Baxarsın, İlham Əliyev də bütün mülklərini İlham Əliyev də bütün mülklərini və öz həyat yoldaşının, qızlarının bütün mülklərini zadanın hamısı xaricdə, orada burada məskər salıb özü üçün xalqdan uğurlanmış pullarla. Verəcək Rusiyaya çıxıb gedəcək, qalacaq babeləcə çabalaya-çabalaya, onu başınıza döyə-döyə qalacaqsınız. Rus ordusu da gələcək qızlarımızı gözünüzün qabağında, necə ki gəlib Xocalı faciəsində gözünüzün qabağında Rus ordusu gəlib zorluyurdu, təcavüz edirdi. İndi nəsə zorlayıb təcavüz edəcək. Bax, bu qədər fiyon, bu qədər sadə belə bir şeydir. Yəni, burada qeyradə belə bir şey yoxdur. Yəni, zaten görürsən, adam bugün polislər girir evlərə, nələr bəli, bəli, bəli. Necə də deyir ki, yəni, orada yəni, zorakçılıq eləyən Azərbaycan polisləri deyil. Ay, yaxşı, bax, sən niyə başqa yerdən, yaxşı, bildim Azərbaycan polisi deyil. Sən Azərbaycan polisi deyilsə, bu üç nəfər ölən haraldır? Yox, bu üç nəfər ölən haraldır, Azərbaycanlıq da. Bəs nə oldu, üzlərdə gizlədilər, deyirsiniz ki, üzləri gizlədilənlər Azərbaycan polisləri deyil. Bunlar başqa bir ölkədən gətirilmiş polislər, muzlu polislərdir, pulla tutulmuş polislərdir. Pulla tutulmuş polislərsə, bəs necə olur ki, dünənlər gecə üç nəfər ölən polis Azərbaycanlı çıxdı? Hə?
qəhbarbat kimi üzlərini gizlədirlər. Nə olub? Hə? Azərbaycan xalqından qorxursunuz. Nədən gizir üzünüzü gizlədirsiniz ki? Nədən üzünüzü gizlədir? Nədən qorxursunuz ki? Niyə çəkinirsiniz xalqda? Siz Azərbaycan polisi, Azərbaycan vətəndaşları, Azərbaycan xalqı üçün xidmət edən bir orqandır Daxili İşlər Nazirliyi. Niyə üzünüzü gizlədirsiniz? Niyə xalqdan üzünüzü gizlədirsiniz ki? Hə? Mən sizdə, bax, sevincli, xəyalədi, Leyladı, şeydə işləyirlər, Azərbaycan polislərdə işləyirlər. Sumqayıtda 25 manata çıxıb, 20 manatı ya 15 manatı nalitsiz yazdırıb, 10 manatı nisiyə yazdıran qızlar olub olar. Çox deyə, hansı biri sadar bizə, Arzudu, Danagöd, hamısı bir dənə mənə normal göstər. Niyə polis orqanında bir dənə qız uşağı yoxdur? Göstərə bilərsən mənə. Ərə getməmsənsə, sən bakirə qız uşağı olmazsan. Ərə getməmsənsə, səhv deyirəm mənə. Niyə polis orqanında bir dənə qız uşağı yoxdur? Hamısı fahişə. Bax, bizim mitingdə, aksiyada bir xanımımız deyirdi. Deyir, bu nədir yığmış sonra? Hamısını götür, yekə nə boydana şişib, beri-beri yedirlər. Valla, bax, Avropa polislərinə nümunə götürür. Necə çiyinli, necə idmançı, necə insanla gəlirsə, gəlirlər zarafat edirlər ya Avropa polisi ilə. Zarafat qəbul edir. Azərbaycan polisi var belə. Bir oğlana iki qız verib, Tarqubi də süləndirirsiniz Arzunu, Leylanı. Ay, valikdirlər də nəyə süləndirsən onu? Mənə tanıtırsan onları, hə? Mənə tanıtırsan onları. Pula çıxandılar da, nə? Səbayədə vermədiyim polis... polkovniklər qalmayın. Nədən danışırsınız siz? Hansı bir qeyrətdir alın? Yox, onlar da üzlərini gizlədirlər. Qız, gözlərimizdə tanıyırıq da, nə, mənə danışırsan, gözlərimizdə tanıyırıq kimsə, nəcisə. Ay, bilirəm də kimsən də, nədir, nədir, nə gizlədirsən üzvü, gözvü, hə? Nə gizlədirsən? Yəni, bilirik ki, valiksən də sən. Vallahi da peysərə vurmaq lazım deyil. Maraq yox, məndən 30-da qəti yuxarı qalmır ha. Stabil 30-da qalır. 32 olur, sistem atır bayraq təzə yedə 30-da saxlayır. Mənim aşkım mənim, nasılsın? Başa düşdü. Sərdarovun məsələsi, burada bir Sərdarov var. Bugün anası deyə bacısı orada işləyirdi. Hə? Necə? Deyirəm, bugün bizim şan günümüz deyil biz. Bu günləri Azərbaycan xalqı sizi təbrik edirəm. Neçə-neçə belə gözəl günlər görəsiniz. Neçə-neçə belə gözəl günlər görəsiniz. Azərbaycanın 3 dənə üzlən İrağı bu günləri gəbərib, ölüb, onların coğruna, onların ruhuna, onların mənəviyyatına zıplayın. Bunlara o da azdır. İsmail Zalova çıxar səhsizdən, İsmail Zalova çıxar səhsizdən. Bir dənə sözü var İsmail Zalova. Azərbaycan polisi Avropa polisində nümunədir. Bax, 6 il, 2018-ci ildən İsveçdə. 5 ildə, 6-cı ilə gedir. Mənə bax. Hansı polis vətəndaşın evinə soxula və vətəndaş götürüb güllələyə onu. Allaha and olsun. İsveçdə qıstadi, bir şey deyim, sözü kəsirəm. İsveçdə əskərlik var və əskərlikdən sonra həmin o xidməti silahı onun özünə verirlər, özünə qalır. Və bu illər ərzində mən bir də görməmişəm ki, silahdan hansı bir polisi güllələsinlər. Manaf, bax, məsələn, bir söz deyim. Məsələn, keçin dəfə məni bir polis saxladı. Maşındaydım. Başqa yerdən gəldim ölkədə. Saxladı məni. Polis dedi ki, sizi bir dəqiqəlik narahat edəcəm. Dedim, buyur. Bax, özə belə deyir, ha. Biz reyd keçirdirik. Çünki bazar günü olduğuna görə içkini yoxlamaqdan ötəri reyd keçirdirik. Dedim, mənə problem yoxdur, buyurun. Bir dəqiqəlik dedim, narahat edəcəm. Tez bazara özləm, manaq, tez bazar. Sırası nəfəsimi verdim. Dedi, sizi narahat elədim, sizə çox özür istəyirəm. Bağışlayın, bir dəqiqəlik vaxtınızı aldım. Bax, gülə-gülə. Allaha and olsun, özlə dedi ki, haralısan? Dedim, Azərbaycanın. Manaq, kişiliyimə and olsun deyirəm. Bax, kişiliyimə and olsun deyirəm, manaq. Başladılar oynamağa. Bax, and ol, Allah şahidim ki, Gəni o videonu mən çəkərdim. Başda da qışqırmaq ki, Azərbaycan, bax, vallah deyirəm. Mənə görə ya, insanı belə qarşılayırlar, belə qiymətləndirirlər. İnsanlara belə dəyər verirlər. Başa düşdünüz?
Başa düşdünüz? Amma Azərbaycanda, Azərbaycanda. Hə, tutun bunu aparın. Hə, qeyrətsiz səsinə. Bizə hə, şərəfsizdirlər sadəcələr. Bir tane polis, üç tane peyser. Bastılar, o dünyaya bastılar, gedər gəlməzə. Hə. Mehman Hüseynov Avropadaymış. Bilirsən onu? Qozuma ki, soğun mehman. Yox, bilirsən nəyə görə deyirəm. Məsələn, bir də mən o... Sadəcə olaraq, sadəcə olaraq, məsələn bir dənə söz deyim. Özlərin bir pux hesab edir. Niyə, niyə bir dəfə də olsun Avropada Mehriban Əliyevanın, İlham Əliyevin hansısa bir elə Azərbaycanda elədiyi əməlləri Avropada gəlib onu işıqlandırmayıblar? Səbəb nədir? Sən heç bir dəfə deyən ki, Mehman Hüseynov, Emin Hüseynov, Mehman deyərim ki, elədir Azərbaycanda da. Qardaşı İsveçrədə yaşayır neçə ildir. Emin Hüseynov, bir dəfə də olsun Mehriban Əliyevanın adını çəkibmi? Niyə? Səbəb nədir? Qardaş, mənə lazım, ay manat, mənə lazım deyil, eşidirsən məni, manat, mənə lazım deyil şeydən danışım. Mən nə hər yerəmi durub Azərbaycanın deputatından danışım, bələdiyyəsindən danışım. Bələdiyyən gedib evini çəkin, mənə o girmirə, neynə bir bələdiyyə? Get, Mehriban mülkünü çək. Mehriban şey verib, bir getişinlə məşğul olur. Talih, sən də daha öldürdün, ev var yoxsundan elədir, o polis pisdirsə demək deyil, hamısı pisdir. 45 dəqiqədə mənim canımdasan, 45 dəqiqədən o sözü yazsan. Bildim də, bildim. Yaxşı, bir dənə söz deyim də, o olmanın sualına cavab verim. Deyir ki, polislərin hamısı pisdir, də düzdür. Hamısı pisdir, sən qardaş. Hamısı pisdir, sən. Bu qədər hadisə baş verir də ölkədə. Baş verən polis vəşi, məsələn, Gədəbəyin söhdü kəndə polis vəşindən, şəhərimizdən döyüdü polis. İlham Əliyev çıxdı dedi ki, bəs polis orada ləyəqətləşdir. Yaxşı polis eynisə, çıxardın video çəkərdin ki, cənab prezident, mən sizdən razı deyiləm. Bəli. İstifa verib gedirəm. Ən azından istifa verədim, heç olmasa elədim. Taqutu müdafiə edən polis, görün nə vəziyyətə salmışdı ki, biz yaşlı ana, şəhid anası öz qeyrətini sinə ayağımızın altına atmışdı. Halbuki həmən yaşlı ananın qeyrətini qorumaqdan ötəri, onun oğlu getdi Qarabağda şəhid oldu. Halbuki o şəhid anası, öz anasının qeyrətini qorumaqdan ötəri, həmən şəhid anası getdi, oğlan gedib Qarabağda şəhid oldu. Niyə? Səbəb. Mənə səbəb göstərini. Yəni, durub boşboğazlıq eləmək lazım deyil. Mən bir dənə normalə Azərbaycan prezidenti İlham Əliyev və onun əhatəsini sevən bir insan görmədim ki, normal bir şəkildə çıxıb debat edir. Normal bir şəkildə. Hə, İlham Əliyevin sözü debat edirmi? Bu günləri İlham Əliyevin mən bütün danışıqlarına qulaq asıram da. Ümumiyyətcə, bütün şeylərə qulaq asıram. Mən bu insanın bir dəfə də olsun... Öz beynindən gələn cümlələri oxuduğu görmədim. Həmişə açan baxsan, dalqabağın qabağında vərək var, oradan oxuyur. Həmişə. İlham Əliyevi danışdıran o kokain, o 5 dən kokain çəkir. Narkoman. Narkoman, narkoman, narkuşa. Narkuşa. Ekranı bəyənir də, çox xaric edirəm. Bələr də deyir, dəmir yumruq. Dəmir yumruq. Dəmir daşşaq. Elə padımızdan da çıxardıqlar dəmir yumruğa. Bizim ən böyük bərbaxtılımız o oldu ki, o böyle kasıb qan tökdü o dayımlar. Axırda onun İlhamın ayağına yazdılar ki, Qarabağ o aldı. O boyda kasıbın südəmər körpə balaları getdi orada şəhid oldu ki, cırcındıra da götdü deyir ki, İlham Əliyev Qarabağ alır. Hə, İlham Əliyev Qarabağ alır. Ən böyük cındırlığımız oldu. Paşinyan da qaldı, qayıtdı İlham Əliyevi dedi ki, mən 7 dənə torpağı verdim də, mənə nəyə müharib edib, bu qədər gəncləri öz siyasətini qurban edib öldürdün. Paşinyanda olan qeyrət namus Allaha and olsun, İlham Əliyevi dedi, zərə qədəsində yoxdur. Paşinyan qayıtdı İlham Əliyevi dedi ki, dedim mən bu torpağı, yox, dedim, 7 dənə
torpaqdan ötəri mən bu qədər cəmaata ailənin sahibisi qoydum. Verirdim də bunu sənə. Neyi müharib elədim? İlham Əliyev güldü. Nəyə gülürsən? Şaka. Zaten puldan basmış bunda. Nəyə cəmaatın ballarını apardın, öldürdün orada? Niyə öldürdün indi deyirsən ki, Qarabağda yaşayan erməni vətəndaşları Azərbaycan vətəndaşlığını qəbul edə bilər? Elə qəbul edən içsə daha cəmaatı bir-birini qırdırırsan. Deyir Rus ordusu çıxıb. Rus ordusu baza salıb Qarabağda. Deyir Rus ordusu çıxıb. Harada çıxıb Rus ordusu? Rus ordusu Qarabağda baza salıb, baza. Hara tərk edib Rus ordusu Azərbaycan nəvi işğal olmuş torpaqları tərk edib. Heç yana tərk edəmir, oturub qalıb orada. Kesin Putin bilirsən nə deyir? Putin Bakıda şey salacaq, baza salacaq. Öz bazası, Rus bazasını Bakıya yerləşdirəcək. İlham Əliyev itin balası kimi qorxur Putinlə, itin balası kimi. Gəlcək ödəmlə yerləşdirir. Yox, Marav, bunun bir sonu olmalıdır, qardaşım, başa düşdüm. Belə olmaz, yəni Azərbaycanda nə qədər polis var? Qoyosu 200 min, hə? Hər gündə artır. Qoyosu 250 min, qoyosu 500 min. Azərbaycan xalqı nə qədərdir? 4 milyon yarım zad olardı Azərbaycanda xalqı, götürcürə, hə? Belə olardı, çox olmaz, 5 milyona yaxın olardı. Yəni 10 milyon deyil, məncə 10 milyon deyil, bu mənim fərziyamdır, məncə 10 milyon olmaz. Çünki valla, elə 2 milyona yaxın, 3 milyon 800 min Rusiyadadır, Azərbaycan vətəndaşı, 2 milyon Avropadadır, elə orada burada, elə 5 milyon ucu belədirsə getdi də, nə qaldı ki də Azərbaycanda? 5 milyon Azərbaycan xalqından, 5 milyon, onun 2 milyonu ayağa qalxmayacaq, hə? 2020-ci ildə bu qədər xalq olaraq, mən də oradaydım da, 2020-ci ildə, hamımız qalxdıq ayağa. Bəs o xalq niyə indi qalxmır ayağa? Rayonlarda hər bir Azərbaycan vətəndaşı yürüş edirdi. Niyə? Niyə qalxmışsınız ayağa? Qalxıb ayağa haqlarınızı, hüquqlarınızı tələb edin. Çünki o polis zorakılığı hər birimizin evinə olacaq. Hər birimizin evinə zor olacaq, zor tədbiq olacaq. Girəcəklər gözünüzün önündə, necə ki deyir, sənin arvadın, nə bilim, doğuşandır, nə bilim, sənin ərin doğuşandır, gic-gic, cəmatı təhqir edəməklə, cəmatı söhüşlərlə, nə bilim, söhüş ateşləri tutmaqla. Zatən bu hakimiyyət bunun üzərində qurulub. Söhüşün təhqirinin üzərində qurulub. Zatən bu hakimiyyət, bu bir şeydə ki, mən görürdüm də, qayları düzürdülər Qaradağ rayonunda. Bu günləri tası gətirməyən anası bacısını belə eləyin. Yox, tas qoyuram. Hələ biz 500 manat bu gün tas gətirməlisiniz. Gətirməyən anası bacısını belə eləyin. Yox. Onlar da çatanı saxlayır da. Çatanı saxlayır. Allah hamdur, gəl mənə belə yaxınlaşdı. Elmir, bəs şey eləyə bilmirəm. Mənə bir evi yox. 50 manat verir. Hasısa cərimə eləyərsən, mənə deyirdi. Hasısa cərimə eləyərsən, yəni şey eləmərəm də, üstübqə eləyərəm. Düzdür, eləyirdilər də. Ama otuzdururlar tasada onları. Otuzdururlar tasa. Başa düşdü. Ay manaf. Allah haqqı. Adam belə baxır. Qeyrətli namuslu xalqı sındırıb çurban eləyiblər. 90% sınıb çurban olur. Bu həqiqətən bu partlayış bir gün baş verəcək. Söyləyin burada, ay kişi. Ekranı beğenin de zahmet olsa. Kur'an'a konkret vurupları 30'dan yukarı kalkmış ki. Stabil 30'da diyor. Normal hediyattan olmalı. Bir tane 100 tonluk, 500 tonluk. Baboş olarak değil mi? Baboş olmak lazımdı. Baboşluk eləyək burada. Neyin ya? Qarnımızı açsaq, göbeğimizi oynayalım burada. Axı niye? Bax niye? Yani bu da bizim davamız hediye deyir. Bizim davamız insan. Düzgün insanlara kıymet vermek. TikTok elə bir xaraba platforma görünür. Kimə daha çox hədiyə atırsan, TikTok o adamı daha çox kəşfədət oldu. Atır kəşfədə də. Maraq TikTok nədir? TikTok oyunu sevir də. TikToka xeyir ver, bəhrəsini görmüşsün, bu qədər. Xeyir ver, bəhrəsini. Sadəcə olaraq... Buyur. Baboşa atılan hədiyənin 10%
faizi. Bugün burada yok, bizim gelmedi. Olsaydı bizim canımız bu dəqiqə 5 min 10 min adam istəyirdi. Bak bilirsən necədir? Çünki. Buyur, buyur, buyur. Dedi qardaşım, de. Çünki bizim burada vacib mövzudan danışırıq biz. Bambıllıq eləmirik biz. Yox, hep bula bir sənə lazımdır. Baboş əlində yemək yesin. O günlər günə vəziyyətdə düşdü, nə vəziyyətdədir ki, baboşun əmsi çıxıb deyir ki, baboşa atan, hədiyə atan qeyrətsizlər, namussuzlar. Ay, necə siz buna göz yumursunuz? Qeyrətiniz namussuz olsun, vicdanınız olsun. Mənim burada tanışım var idi, gəlirdi. PM-də işləyir. PM-də işləyir. Ha, PM-də işləyir. Çox vaxtı mənə şeylər verir. Doğru. İndi şeydədir. Bana, özüm ölüm. Bax, yaxşı adam odur. Başa düşdün mü bana? Yaxşı adam odur. Başa bildin də nə demək istəyirəm sənə? Yaxşı insan odur. Baxırsan, deyir ki, sənə nə evə lazım deyə. Mən sənə düzgünlüyü də ötürürəm də. Baxıram ki, yedin, ötürür də, qardaş. Mənə hansı bir məlumatı canlı efirində çıxıb səhv demişəm? Demişəm hansı bir məlumatı səhv? Gözə qoşulanlara kimi, hansı, o günləri məni bir insan çıxdı burada təhqir elədi. Təhqir elədi. Həmən insanlar da buradaydı da, başqaları. İndi şeyə gediblər, istirahətlədilər. İnandırım ki, səni onun şəkillərinə kimi göndərdilər mənə. Çıxdı buradan üzr istədi. Dedi, siz müxalif yönlü insanların analarımızın əlindən öpürəm. Bağışlayın məni. Canlı efirdə gec saat 2 idi, üzr istətdim onu burada. Belə lazımdır, bunları sındırmaq lazımdır. Bu Əliyev sevərləri sındırmaq lazımdır, əzmək lazımdır. Bu Firdosim Eçizadə mənim əsgərim olub, yazıb ki, səni tanımırlar da. Başa düşdün? Adi, mən həmişə edirəm, mənim mübarizəm hərbi hissədən başlayır. Hərbi hissədə əskərlərə qan uddururlar, mana. Əskərlərə qan uddururlar, qan. Bilirsən, nə inirdilər? Komandir o qədər pis idi ki, o qədər şərəfsin dalayaq idi ki, əskərləri bir-birinlə dalaşdırıb, o hərəsində pul alırdılar. Yəni, dövlət qurumunun tərkibində olan orqanlar çox bərbat gündədir. Bax, görürsən, ayda, həqi, ay, ay, Allah haqqı. Bax, şahidlər, damısı. Məndə bir, mən olan hamısı bir gün çıxacaq mı ortalığa? Nə qədər məndə ərizələr var? Bir sözlə deyən ki, bəs vəzi yazılır. Buxuz gəlir, gəlin burada danışdılar. Niyə xaricdə qaçıb gizlədə? Niyə gəlin orada tutub məni həbs eləsinlər ki? Hazır burada haqqımı, hüququmu tələb eləyirəm də. Gizlədən mənim gəlib oraya məni tutub basınlar içəri. Nə hər yerə? Yox, hə, danışda sən orada danış. Mənim duxum var, burada danışdan. Sənin duxum varsa orada danışdan. Haqqımı, hüququmu tələb elə də. Mənə edir səni boş-boşuna. Mən haqqımı, hüququmu tələb edirəm. Mən bir şey istəmirəm. Mən deyirəm ki, Azərbaycanda neftdən gələn gəlirləri xalq arasında ədalətli şəkildə bölün. İlham Əliyevin saxta sözlərinə, saxta cümlələrinə inanır. Ona, onun sözünə haqq qazandırmayın. İlham Əliyev necədir ki, deyir ki, Azərbaycanda neftdən gələn gəlir ədalətli şəkildə xalq insanlar arasında ədalətli şəkildə bölünür. Hansı bir manat görmüşsünüz siz? Hə? Hansı bir manat görmüşsünüz siz? Mənim o vaxtları atam getdilər neft şey, zavoda açdılar. Heydər Əliyev zaqqıltı ilə gəldi vurdu ki, neft mənim deyə mən onu şey eləyə bilərəm. Siz eləyə bilməzsiniz. O vaxtları Heydər Əliyev təzə gələndə. Cotlar bağladılar, imkan da vermədilər. Keçmə də qazanırdı. İmkan da vermədilər. O boyda zavodu bağladılar. O boyda insanları işsiz elədilər. Çörəksiz elədilər. Hansı bir şeydən danışırsan? Hər bir şey monopoliyadır Azərbaycanda. Heç bir şey keçirmək olmur. Qeyrətli insan var. Amma düzgün nə eləsin də? Geçsin Krasnomost açılanda, Krasnomostda 5-10 kilo konfet keçirsin. Götdü oğullar 5 kilo konfet keçirməyə. Deyim ona ki, halaldır sənə. Var. Mən şəxsə keçirdə bilməmişəm. Məndən rüsum istəyib. Götdü oğul var, 2 dənə butulka araq keçirsin orada. Var. Götdü oğul var, 2 kiletka Nagaktari olan limanatdan keçirsin ora. Gürcistan limanatı.
İki setkada 20 dənə qoymur. Nə İran, İranda adi İranda mən İrana gedib müalicəyə gedib gəlirdi. İranın özündə kolbasanı alır, kolbasanı deyir ki, yox, sən doğranmış kolbas gətirməsən. Deyirəm niyə rəis? Deyir ki, sən bunu satış məqsədi ilə deyir apararsan ora. Ay dalga bax. 2 dənə sasqanı satış məqsədi ilə apararsan, deyirəm ora. Deyir yox, olmaz. Deyir doğrayır bax beləcə xırda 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 doğrayır. Deyirəm ana nə günə qoydun bunu? Mən nəyini yeyəcəm? İt günə qoymusan deyirəm sən bunu. Deyir o bu belə olmalıdır. Heç nəyi qoymur. Yəni onu demək mövzunu ona gətirmək istəyirəm ki, Azərbaycanda hər bir şey monopoliya üzərində qurulub. Heç bir şeyə, heç bir şey insanların öz istədiyi kimi deyil. Hər şeydən, hər bir şeydən necə deyirlər, deyirlər elə bizimdir. Hər şey bizimdir. Hansı bir şeyə əl atırsa deyirlər elə bizimdir. Bandit rejim qruplarda konkret. Əskərlərə yeməklə, əskərlərə verilən təminatlar beləcənə, yemək təminatları beləcənə. Hamısı Zakir Həsənovun əlindən satılır. Bu günləri Azərbaycanda petroları maliyyələşdirən xanım var. İnsan var. İnsanlar var. Bütün petroları hamısını özünə aparır evlərinə. Aparır maliyyələşdirir. Vallah deyirəm, Fidovs gülürsə, səhv deyirəm, gülür. Mənim əskərim gülür, bilir də, manav, orada olmuşum. Mənim əskərim olub, çox qeyrətli uşaqlardır ya. Vallah gülür. Bilirsən nəyə görə? Ay qardaş, Allaha and olsun bana. Ət gəlirdi, ət yoxdur. Ay dedim, ət hanım. Mən bilirdilər, sən demagoqsan. Deyirəm, al demagoq niyə yeyir? Əskərlərə ət gəlir. Əti çıxardım, qəsəbədə satırsınız, deyirəm siz. Hani əskərlərə verilən payoqlar? Tanıdığım adamlar var. Əskər payoqunu dükanlarda satırlar. Yox, komandir də əskərin ştiknojunu, bıçağını gizlədib ondan pulmu tələb eləyər. Əskər bizdə nariyyətdən çıxanda deyirdim ki, vergi ilə ştiknojunu zadını verməni mən saxlayım. Sən ya, səndən almasınlar. Mən hərbidən çıxan günüsü, mənə tabi olan əskərləri Allah'a and olsun göndərdilər hamısı döyüş bölgəsində ki, Əliyev sizi çox qudurdu. Əliyev sizi çox qudurdu. Çünki hər altı başı bazar Uvaneniyə bıraxırdım onları. Nariyyədə qoymurdum çıxsınlar. Dedim hansı ananın övladıdır. Elə komandirə, komandir sənə tabi olan əskərlər çıxsın. Bax, Allah şahididir də, qoşun bura, öz də desin ki, sən səhv deyirsən, sən yanlış deyirsən, elə bir şey də olmuyor. Prosta, bana, bilirsən necədir? Əskərlərə də nökər kimi baxırlar, qul kimi baxırlar. Olmaz, onlar şəxsiyyətdirlər. İnsanların gərək şəxsiyyətini tapdalamayasınız, qiymət verəsiniz. Onların valideynləri sizin yanınızda olmaya bilər, onların valideynləri onun yanlarında olmayıb, dəstək olmaya bilər. Amma siz onları şəxsiyyətini tapdalamalı deyilsiniz. Onlar hansısa bir gələcəkdə, hansısa bir ailənin başçısı olacaq. Qiymət verməz, dəyər verməz, gülünc bir vəziyyətdədir. 12 manata əskərin aylıq gəliri nə olar? 12 manat. Demək, əskər maaş demişəm, İsveçrədə, yəni deyirəm dostlar, çox... 3500 euro Almaniyadadır, manav, 3500 euro. İsveçrədə əskəri yoxdur, amma İsveçrənin ordusu da var, əskərliyi də var. İsveçrədə ən aşağı 3500, 3600, 4000 əskərin vəzifəsinə görə. Əskər, 3500 euro. Heç bir vergi zadı ödəmir. Bütün vergilərdən azaddır. Yox, vergi niyə ödəməlidir? Dövlətə xidmət edəm də vergi ödəməlidir. Bizdə də deyirlər ki, əskərin 12 manatını tutur əlinə alır, deyir ki, şey alacaq. Qazanmaya süpür cəzə alacaq. Ölənlər və rəhmət, ölənlər və rəhmət. Əskərə siqaret palojnadı. O palojnanı biləcərdədən vermirlər. Biləcərdə konkret olaraq Zakir Əsənov dükan açıb. Satır. Dükan açıb satır. Əmək başda al verə bilir orada. Dükan açıb satır.
YouTube izləyicilərim, ekranı bəyənin, 121 nəfər bəyənin, çox xahiş edirəm, bəyənin, daha da bəyənilməyimiz artsın və canlı yayımı paylaşın ki, daha da çox insanlar girib danışıqlarımızdan mariflənsin, nəsə olsa başlarına bir şey girsin. Hacan? Bugün bizim bayramımız. Bəli, bugün Azərbaycan Respublikası sizi bir daha da təbrik edirəm ki, 3 götvələn öldü. 3 xalq düşməni öldü. 3 götvələn öldü. Hə. Həfiz olsun. Corba gör oldu. Çünki adi insan da ölür. Bunlar ölmədi. Bunlar corba gör oldu. Elvin, Mehriban Əliyeva ilə nə bör-börə qoyub üstünə iş yerinəsi şəklin var? Girib burada söyləyirsən, nə bör-börə qoyub iş yerimiz üstünə? Mən yenə tək edirəm, dostlar. Bugün o milli qəhrəmanımız, üç polis öldü. Rövşənin şəkilini profillərinizə paylaşın. Video hazırlayın, paylaşın. Yazın ki, halaldı bu oğlana. Xalqımızın qisasını aldı. Söhdü kəndində, Gədəbəyin Söhdü kəndində polislər tərəfindən döyülən şəhid anasının qisasını aldı. Bir də mövzularda geniş bir müzakirələr edin ki, Rövşənin meydanı. Onun şəkilini paylaşın, azadlıq tələb edin. Yox, meydandı onun. Azərbaycan vətəndaşdır. Mən də Azərbaycan vətəndaşı olaraq Azərbaycan hakimiyyətindən tələb edirəm. Öldürülən vətəndaşın meydini bizə göstərin. Qatil kimi işıqlandırırsan, qələmə versən. Eyb yox, o qatilin mənə meydini göstər. Hanı o? Hanı? Yox, meydi yoxdur ortalıqda. Həmən insanın şeyləri danışdırın bizə. Həmən Rövşənin ailəsini danışdırın bizə. Çıxardın danışsınlar. Müsahibə götürün. Polislər necə gəlib? O polislər nə edib ki, polislər o polislərə atəş açsın və yaxud da polislər ona atəş açsın? Biz bilməliyik də. Elə polisə haqq qazandırırsınız. Siz polisə niyə ancaq polisə haqq qazandırmazsınız ki? Biz bilməliyik ki, biz vətəndaş olaraq bilməliyik ki, Azərbaycanda nə başlar, nə baş verir. Azərbaycan tək Əliyevlər hakimiyyətinin ibarət olması bir şey deyil. Siz oraya dərhal olaraq onu çıxardın, müsahibə verdirməliyidir. Elə şey mi olur? Səhv deyirəm, qardaş. Biz bilməliyik ki, nə var, nə yox da. Zəhvə yazıb ki, burdan Avropada yaşayan bütün Azərbaycanlıları salamlayıram. Əleyküm salam. Aleyküm salam. Allah hamadı fiyat olsun. Yəni bilməliyik də qardaş, bilməliyik görək kim necə oldu, necə gəldi, necə hücum olublar. Bunun yanında körpə uşaq var idi. Bəlkə də körpə uşağı da öldürmüşsünüz siz. Siz zaten qatilsiniz, gizlədirsiniz. Bəlkə də körpə uşağı da öldürmüşsünüz sənə. O yanında körpə uşaqları da, bəlkə də ona yoldaşını da öldürmüşsünüz. Yoldaşın meydini gizlədirsiniz, arvadın meydini gizlədirsiniz. Deyirsiniz ki, hər dəqiqə bir şey atırsınız ortalığa ki, öz arvadını qabağa verdi. Öz anasını qabağa verdi. Hanı onun anası? Hanı arvadı? Hanı? Nadirəm, mən moderatör verməmişəm. Hanı? Hanı, da bax, hanı? Ekranı bəyənin də çox xahiş edirəm. Trolları öyrətdirə buradan, Nadir. Sadəcə olaraq çox, vəziyyət çox acınacaqlı durumdadır. Həddindən artıq acınacaqlı durumdadır. Yəni, deməyim odur ki, mənim əzizlərim, öz haqlarınızı, hüquqlarınızı tələb edin. Oturub qoyun kimi baboşu timanı götürüb güdməyin. Onlardan sizə bir xeyir gələsi bir şey deyil. Oturun cəmiyyətin içində olan hadisələrdən bir agah olun. Araşdırın, araşdırmaçı olun. Hər bir uşaqlarınıza kimi. Mənim necə ki, 13 yaşında gənc izləyicilərim var idi burada. Obrisi səhifəm prosu atdılar bura. Konkret mənə canlı yayımı spamatırlar. Allah haqqı 30-da yuxarı qalq bura. Məndə 1100-dən indi 350-yə yetişib. Yox, spamatırlar. Konkret spamatırlar. Məndə qalxı gedirdi. 1200-ə doğru gedirdim. Şikayət atdılar. İtləri nə? İtləri öldürən ailəsini hara... Hələ itləri... Hələ o bilinmir, o oğlan ölüb yoxsa yox. Hələ o sual altında olan bir şeydir. Sual altında olan bir şeydir. Ölüb yoxsa arda. Ailəsini də yuxa çıxarıblar. Bəli, ailəsi də. Hələ anası da deyir evdə olub. Mənə evi gördün nə gündədir?
kasıb, çaresiz, biçare bir vətəndaş. Manav, sivil qaydada. Ürək istəyər ki, üç nəfərə inandı öldürsün. Göründü, bu polislər nə şərəfsiz edib, nə uğraşıb. Bax, yadda saxla. O bəy, Rövşən bəy, mən onu bəy deyərək adlandıracaq. Rövşən bəy həqiqətən də cinayətkar olsaydı, Azərbaycan polisləri bəzi cinayətkarları zərərsizləşdirəndə qaz balonundan istifadə edib onu zərərsizləşdirərdilər. Demək burada başqa yunanslar olub mənim əzizlərim. Vallah deyirəm, sadəcə evə qəddarcasına quldur rejim qəddarcasına evə soxularaq ailəsini təhqir eləyib və bunun ailəsinin yanında sındırmağa çalışıblar. Onun xanımına da sataşıblar. Bəli, sataşıblar. Ona görə də bu vətəndaş özünü müdafiə məqsədi ilə polislərə atəş açıb. O da bir elə bir şey qalır ki, bu qoşulullardan necə 4 nəfəri öldürüb. Bunu öldürən şəxs hardadır? Bu yetimi öldürən şəxs hardadır? Ölübsə, meydə hardadır? Meydini bizə göstərir ki, həmən evdə meydini göstərir bizə. Hanı o evdə meyid? Göstərir də, seçim göstərir. 3 nəfərin meydini göstərirsən Telegramda. Bəs Rövşənin meydini göstərmirsən ki? Ay, özünü hörmət eləyənlər. İki dənə inə satıb, özünüzü söydürməyin. Xalqa özünüzü düşmən elətdirməyin. Bir gün Rövşən kimisi biri çıxıb, təpənizə qoyacaq gülləni. Bəli. Bədbax, yazığın gəlsin. Sən öldün, it öldü. Bunu həm biz xalq deyirik, həm də hakimiyyət deyir. İnan ki, İlham Əliyev hakimiyyətin gözündə, Elnur, polisin zərə qədər hörməti yoxdur. Heç vezirədir. Necə ki, xalq deyir, polis öldü, it öldü. İlham Əliyev hakimiyyət də deyir ki, elə bir itim öldü. Saxladığım bir dənə maaş verib, saxladığım bir it öldü. Bax, belədir. Allah haqqı belədir. Bir it öldü. İnşallah ki, Allahın izni ilə xalqımız aylar. İnşallah. Necə ki, Azərbaycan polisləri... Nə xalqın gözündə hörmətiniz var, nə də hakimiyyət gözündə. Hakimiyyət sizi sadəcə prezervativ kimi istifadə edib atacaq. Necə ki, Azərbaycan polisləri bizim vətəndaşları qarşı zorakılıq edir, sataşırlar, əxlaqsızlıq edirlər. Mən güman edirəm ki, Azərbaycan xalqı qeyrətli xalqdır. Bu qeyrət damarları həqiqətən də tərpənib, öz ailələrini müdafiə edərlər, bu rejimdən qurtararlar. Başa düşdünüz? Yox, mən o banca 5 qəpiyi, mən Azərbaycanda olanda o söhbət var idi. Sadəcə olaraq mən başqa rayondaydım, o 5 qəpiyi verib qurtarmışam, 5 qəpiyi qalar indi. Əcəb edəmsən, yaxşı eləmirsən, valla. Allah canını sağırsın, yığ da, 50 dənə yığ. Siz o iki söhbət edirik. Deyin, gedib hansı qəhbəm bir nöqüz asanan adam yandırıb tökəcək. Bugün bayramdır. Əcəb edəm. Heç Allah qibinə baxmıram, mən əsəbləşmişəm, bir yandan qoymuşam, belə danışıram. Mən sənə dedim ki... Haradan yazılmıyor? Telefon içində canlıdır. Məndə deyilər. YouTube-da canlı yayım açmışsa, ha? Mesela biz telefonlarını. Xarabdır.
Zanlıya spam atıblar. Onca 30'dan yukarı kalkmıyor. Paket atıblar. Artık 700 valla 700 dolarlık məndə paketdi. Onların karşılığı olarak mənə canlı şey atmasınlar da. Yəni ki onlar 1500-2000 atıblar paketi. Mən yəni canlım Qreml, bu xalq, bu hakimiyyəti, demək bu hakimiyyət, bu xalqı gün necə adam yerinə saymırsa, təsəvvür elə ki, bizim canlılarımızı vurmaq üçün TikTok'dan pullu paketlər alır. TikTok'a pulu deyir bizim canlılarımızı vurmaq üçün. Minlərdən dolar pul xərcləyir. Amma bu xalqa bir qəpik də vermir. Aysu. Niyə? Siyonin uşaqlarına, bu küçüklərinə də İsrailin aylıq nə qədərsə, 300 nə qədərsə pul ödəyir. Niyə? Azərbaycan uşaqlarına ödəmir. Danışanda deyirlər ki, belə. Ukraynalı, İsrailin uşaqlarına ayda pul ödəyir. Hə, Ukraynanın öz uşaqlarına 2025-ci ilə qədər müqaviləsi var. Türkiyəyə 2025-ci ilə qədər müqaviləsi var. Qazın verilməsinə görə, pulsuz verilməsinə görə və orada böyük bir şəhərci tikir. 18 milyardın əmrə, 18-180 milyon dedilər, nə qədərdir, var eyməndə burada, yadımdan çıxır. Pul ayırıb Türkiyədə şəhərcini tikilməyindən ötəri, yekən bir dənə qəsəbə tikir, zırıltı, bir dənə Bakı boydana. Hanı, haradadır, hə? Min binadır, min bina deyil, 1800 bina olmalıdır deyəsən. Tikir, baxçasız adı, hə, niyə tikməlisən ki? Türkiyə niyə onu bədava verməlisən? Kəlbəcərin neçə kəndini götürüb, Erdoğana götürüb pay verir ki, Erdoğan bu da sən məndən sənə qardeş payı. Yəni, doğum evdə qardeş payı, mənim kimi qardaşlarım orada can qoyub, sən hansısa bir götürüb ötə götürüb bu qardeş payı şey verirsən. Elə şey olur be ya. Portalla, cəmat portalla gedir, Kəlbəcərdə düşür, qardeş payı. Nə qardeş payı? Doğum evdə var, Qurana andı olsun. Bir abusu gün deyir, kardeş. Elə kardeşin xıddəyini itəliyim mən. Nə kardeş? Şəhid. Şəhidin məzarı balotan içində qalıb, ey bana. Balotan içində qalıb, şəhidə qiymət vermirik xiyar. Balotan içində. O günləri göstərdim də, götürüb plakadı qoyublar zibil qabın üstündən. Şəhidin plakadını. Şəhidinizə qiymət dəyər versiniz siz. Mən deyirəm, Azərbaycan xalqının 95% şəhidinə qiymət verilmir. Hayf sizlərdən getdiniz, öldürdünüz özünüz. Hayf. Hayır. Gəlib bizdən dəstək istəyən qazilər, manaf bilirsən də kimləri deyirəm. İndi qoyma altlarına Asamad bizə manafla mənə vətən xaini deyir. Halbuki bizim ikimizin canlımızda çıxırdı. Manaf onu, mənim canlımı ötürdü, mən manafın canlısını ötürürdüm. Manaf dəstək olar, manaf dedi, indir sən dəstək ol. Bizim indi öz aramızda söhbətlər olur da, indi bu dur müzakirə elə bilir. Hanım, indi deyir ki, çıxma o ki, nə canlı yəndi, bizdən danışırmış. İkimizin canı bizdən danışırmış. Deyir, manafla Eynur qoşulaşırlar bir yerə, vətən xainidir, deyir onlar. Ağlıyordun ki, ayağımın dərmanı yox deyir, qurban olun, başıma dönün, ay olur, manaf, mənə dərman al gələr. İndi nə oldu, biz vətən xainidir. Bizim uşaqımıza, əgər bizi hədəf almaqdan öz haqlarını ala bilirlərsə, nə gözəl, nə mutlu. Həlbəttə ki, xaricdə götümüz rahatdır, həlbəttə ki. İndi vətən xain olmuşuq biz. Haqqlarımızı haqqı tələb eləyən, vətən xaini olub deyiləmişik, bəlkə Azərbaycan hərbi hissəslərinin koordinatlarını vermişik harasa. Vətən xaini nə olmuşuq? Hə? Bir də gəlməz ki, xaricdə götünüz rahatdır, mənim götüm çox rahatdır, superdir, hər şeydə öz qaydasındadır. Siz də rahat olsun. Valla 60 manatlıq götümdə hal-hazırda 30 euro olub, 60 manatlıq tuman var, çox rahatdır. Kondisioneri də var, özü şeydir. Sən öz götürü, zırh tumanımı dərdin çək. Püf, it iylənir. Sədrətdə bir matı aldığın tuman. İt iylənir. Sən öz götürü, get götürü dərdin çək. Mənim götürüm superdir. Əla, keçək. Kondisioneri qoşuram, özü havalandırır. Giz-giz danışırlar. Ekranı da bəyənməyin, ha. 28 adam var, ekranı da bəyənməyin. Söz sevməyin, hər insan söz haqqı var. Mən söz sevmədim ki, mən söz sevdim bəyən. Nə söz sevməyin? Deyir, söylüyor, mənə hər insan bir öz haqqı var. Mənə 2 saata 12 dəqiqəmiz qalıb, 2 saatda 12 dəqiqədə danışaq, çıxaq. Mən çıxacaq da sən qal. O nə demək, 2 saat 12 dəqiqə? 2 saatdır biz buradayıq da, 1 saat 48 dəqiqədə söhbət edirik. Bakırı sevindir. Bir də yazıb ki, mənə ot ver. Şeyx yazıb ki, mənə ot ver. Nə deyir?
Deyir ki, mə ot bir de, yəni məliyirdir mənə ot bir de qoyduk deyir biz. Aa, ot verməyə də bir imkan yox deyir. Ay yetim, İlham Əliyev hər yeri satıb. Erdoğandan istəyin otu, Erdoğandan. Bu günləri bilirsən, neydin canında? Bilirdim. Erdoğan, Erdoğan, İlham Əliyev. Sevinirəm, mən deyirdim, əmanam. Canını açmışdı. Azərbaycan 3 dənə boynu yoğun polisi ölür. Sevdirəm, sevdirəm. Erdoğan, Erdoğan. Baxmış onu bilir ya. Valla Avropanın özündə, Avropanın özündə yekə bir sahən olsun, bir dənə eşşək saxla, bütün vericidən azadsan. Eşşəyə hörmət var. Ay Azərbaycan xalqı, hə? Eşşək qədər hörmət eləmir bu hakimət xalqı. Bəli. Deyirlər, o şəhid atasıdır. Bilmirəm nəyin atasıdır. Ay, İlham İslamın atasıdır. Hə? Kimdi şəhid atası? Nəyəm, Erdoğan, Erdoğan, İlham Məli. Eşşək İlhamdan yaxşı. O gün duyan polisləri mi deyir? Bəli. Yo, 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 Erdoğan, Erdoğan, İlham Məli kışkıran. Biyabırçılıqdır. Hansı bir qeyrətdir, hansı bir... Adı şəhid qoydur, söz şəhid. O qədər insanlar var ki, mənim də sevincli günümdür. O qədər insanlar var ki, bax, mana bu günləri mənə çox qəribətdir. Bu gün bir xanım, qazi anasıdır, məndən yardım istəyir. Deyir ki, Elnur bəy, mənim evim pisdir, pis vəziyyətdədir, ancaq evini çəkir. Deyir, mənə yardım edin. Deyirəm, xanım, mən sizə yardım edəm, üzünüzü çəkin, yardım istəyin. Deyir, yox, özümü göstərəm mənə. Mən buna necə yardım edim, ay mənə? Mən nə bilim bu kimdir, qazi anasıdır yoxsa yox? Kıstati, o şəhid anası var idi, o özünə şirkət qurub, saçın canını gəlir. Hə, özünə tikinti şirkətlər, zatları qurub da, hə, mənə deyir, də haqqımı sənə hal eləmirəm, Elnur, mənə sənə nələr yazırdı. Elnur, haqqımı sənə hal eləmirəm, Elnur. Bax, ikimizin zanı, mənə deyirdi ki, sən... Mən həmən şəhidin anası mənə yazırdı ki, sənin ağzını siksinlər, Elnur. Sənin ağzını siksinlər, sən götvərənsən. Dedim, Allah canını sağ eləsin, ay şəhid anası, çox sağ ol, ay şəhid anası. Şəhidin adını deyir, dilivə gətirmə ginəm. Sən deyir, qəhbəsən, sənin nəyəm Allah bəlağı versin. Nəyəm neynəsin, deyirəm, bax, həm Allah sizin də bəlağınızı versin. Hə, belə mən də beləcə atvet qaytardım. Sonra mənə şeylər yazdılar. Dedim, alatırım vızqırdı nəyə buradan. Belə düz deyirəm də, Azərbaycanda 5 dənə şəhid ailəsini reklam edirsiniz. Bir dənə də zıpıldadı, bir dənə video çəkirəm sizə. Manav, 450 min baxış sayı gəlmişdi ona. Sırırlırdılar onlar. 6 mindən çox şəhri yazmışdılar. Hamımız da paz deyirdi ki, düz deyirsən. Əhsən sənə, əhsən sənə, əhsən sənə. O yazışmanı screenshot edib paylaşardım. Manav, istəmirəm, manav, Allah haqqı, manav. Özümə... Ay, ona yox, ya, bu ana boynu yerə soxum. Onun onun uşağına, onun oğluna, onun oğluna. Həmin şəhid anası indi, həmin şəhid anası indi zavod şey açıb özünə. Şirkət açıb. Hə, şirkət açıb. Construction, tikinti şirkəti qurub, saçını da qəşəng rəngləyib qapqaradır. Hmm. Pomada zavod. Maya buraxıb özünə. Özünü tutub da. Hə. Yəni kimsə saxlayır. Valla bilmirəm, açıqı, bilmirəm nə, özü bilər, öz işidir. Sadəcə olaraq qoy, hər bir insan, bir qazı var idi, anası xəstə, özü də xəstə, o nətər oldu, bilmirəm, qıqa şansın deyirsən. Nə bilim valla, hay deyirəm ki, yaxşı olacaq, amma baxıram ki, hər gün, bax, bir yaxud dünən yox sıra gün bir qazimiz özünü yandırıb, videosunu çəkib atıblar mənə. Baxıram, deyirəm ki, ay, bləd. Qardaş, mən paylaşmağını mən paylaşıram. Paylaşmağı nə adı? Bax, paylaşmağı nə adı? Nə adı? Siz ki, ayağa qalxmayacaqsınızsa, siz haqqı tələb eləməyəcəksinizsə, paylaşmağı nə adı? Nə adı bə paylaşmağı?
paylaşmağın ne adı? Heç olmasa en azından... Bak səfada yandırıb, onu da ayrı sağ olun. Bak, biz dün bir de unutkan bir xalılıq şey var. Üç gün qabaq, bak səfada qazi özünü yandırdı. Valensiyada rəhmətə getdi. Bəli. Heç bundan danışamlar. Yo, manav... Manav kiməsə maraqlı deyil, manav kiməsə maraqlı deyil. Bunların ki ancaq elə baboşuna timadır, 30-nə onları paylaşsınlar, qardaş. Bildim. Yəni budur, vəziyyət budur. Kimə baxırsan Azərbaycanı tərk eləmək istəyir. Kimə baxırsan Azərbaycanı tərk eləmək istəyir. Birinə salam verməlidirsə, deyir Azərbaycandan necə çıxın. Elin və Azərbaycan necə çıxın. Deyirəm ki, ay, mən nə bilim, mən necə çıxırsan, rəhmətliyin əvəzi. Mən nə bilim, necə çıxırsan. Güya mən özüm elə hasadlıqla çıxmışdım ki, sənə də bir məsləhət görüm ki, necə çıxasın. Mən nə bilim. Cəmaatı oturtdurublar tasa. Cəmaatı oturtdurublar tasa. Biabırçılıqdır. Qazini də tasa oturtdurublar. Əlbəttə ki, qazini də tasa oturtdurublar. Mən belə bir... Bu yaxınlarda inşallah Allahın izniylə belə bir planım var, danışılıb. Xeylaq qazımız da, veteranımız da toplanıb, miting təşkil edəcəm inşallah aksiya. Həmən aksiyaya qazilərimiz, veteranlarımız toplaşacaq, yer təyin olunacaq və o yerdə inşallah ki, çıxıb öz haqlarını yuqlarını tələb edəcəklər. İndi görəcəyik ki, hansı qeyrətdən danışan insan o qazilərin, veteranların arxasında durub o aksiyaya toplaşacaq. Görək. Sən bu tərəfə gəl, gəl bu tərəfə. Hə. Ha tərəfə? Gəl bu tərəfə. Ha tərəfə? Bizim tərəfə. Nə var orada? Hə, o şeydir, hə, inşallah olacaq, o da olacaq. Səbirli ol. Allahın izniyle hər şey yaxşı olacaq. Xalq yanındadır, laçınlı, çıxıb burada, açıq, aydın, söhüş, söhüdü hakimiyyətə. Kim, mən də bir ay çıxıram İsveçrəyə inşallah. Hamı gedir, hamı gedir, manav, hamı gedir. Gəl, gəl. Valla heç kim çıxmayacaq mitingə, Elmir qardaş. İnşallah ki, çıxan olar. Niyə ki? Niyə ki? Demokratik müstəqillik, o Azərbaycanı demokratik və müstəqil görmək istəyirsinizsə, mütləq ki, haqlarınızı, hüquqlarınızı tələb eləməlisiniz. Əgər haqlarınızı, hüquqlarınızı tələb eləməyəcəksə, ömrü boyu da beləcəsində Əliyevləri ailəsinin köləsi olacaqsınız, qulu olacaqsınız. Aqsaqqal çox sağ ol, ay aqsaqqal. Ömrü boyu da beləcəsində olacaqsınız. Haqlarınızı, hüquqlarınızı tələb edin ki, Əliyevləri ailəsinin qulu köləsi olmayasınız. Yoxdur da mənim üstlərində yoxdur. Onlar apar baboşa atıblar ona. Onlar hədiyyə atıbları baboşa. Onlar apar baboşa atıblar, deyim mi? Onlar sayını kəşf edə düşə, bir şey eləyə. Yazıqlar olsun. Taksi, taksiləri ləğv elədilər. Surban kimi başladılar sevinməyə. Aa, yes, taksilərlə, tupoy. 10 manatlıq yeri 2 manata aparırdı da sən. Ay, qoyun boyu yerə soxum sən. 10 manatlıq yeri 2 manata aparırdı səni. Həm ehtiyacı olanlar, pula ehtiyacı olanlar taksivatlıq edirdi. Ondan pul qazanırdı. Götürüb ona görə sevinirdilər. Aa, yaxşı oldu, zor oldu. Taksiləri ləğv elədilər. Ay, surban. İndi 2 manatlıq yeri 50 manatı, 20 manatı aparırlar. Siz zıplayırlar belimizə sizi. Hansı bir məntiqli, düşüncəli bir şeydən danışırsınız ki siz? Hə? Məntiqimiz var sizi. Hə? Bir məntiqdən danışın da, bir düşüncəmiz olsun da sizi. Piruslar getdi, piruslar. Piruslar getmək sizin özünüzsünüz yani diye. Ay qoyunlar. Hə? Elçin maman necə də Elçin? Mən qoyduğum kimi qalır. Mən Elçin həmişə deyərdim ki, nəslimizdə bir baş papaq olar, o da sənsin. Onu öldürürsə ona şəhiddir. Ay, yuxarı, nə şəhiddir? Elçin elə çatana şəhiddir. Çatana şəhiddir verirlər. Heydər Əliyevə də şəhiddir verirlər də. Sıçdığı yerdə öləni də şəhiddir verirlər. Elə şey olur. Cəmatın anasına basına sataşmış polis. Radarın qiyməti 200 manat olur. Radarın qiymətin qalxısılar 200 manat ediblər. Aleyküm salam, aleyküm. Cəmaatın qanını içirlər, bilmirlər ki, haradan cəmaatın qanını içsinlər.
Fövsana 7 manata gedirdim, indi 14 manata gedirəm. Sus, sakit dur, sakit dur. Haqqınızı hüquqınızı tələb eləməyin. Nə bu adə? Neynirsiniz? Nə evizə lazımdır? Polis şəhid olmaq üçün də görün etkəliyim. Ay manav, qoy ebi yox. Qoy İlham Əliyev, İlham Əliyevin ailəsi, balaca küçük Heydər. Qoy yesinlər bunların mallarını. Hə, siz neynirsiniz? Sizin də balanız gedəndə toyboksa həsrət qalsın. Sən deyəsə fikirləşəsən ki, mən o 1 manat o toyboksa verincən, 1 manat 2 nəhət çörək alaram. Hə, eləməcəm. 8 yaş olanda da tutsunlar, aparsınlar, hə, şəhid eləsinlər. Aparsınlar, şəhid eləsinlər, 11 min manat sənə versinlər. Hə, sən də 11 min manatı balanı satasan, neynirsən, lazımdır sənə. Ağlın olsun, nesən, özüm ölüm, neynirsən? Hə, elə valideynlər tanıdım, emən. Balası ölümünə gedib verilirdi, kismət idi, öldü, öldü də. Nədən ədə 11 min manat pul veriblər ona. Bu evi yerə soğumuz, hə. 11 min manatın ötəri balamı getdir, o cünə o oğlanları, igidlərimizi satdınız 11. Bilsin bilər, bu torpaqdan ötəri ruslara güllə atmağa dəyilməz. Mən ermənilər demirəm də, biz Azərbaycan veçin ruslarla davet edirik. Mən ermənilərə demirəm. Mən ruslara deyirəm. Çünki Azərbaycanın 90-cı ildən bu izə qədər ömrü boyu ruslar, biz bir rusların əsarəti altında qalmışıq. Vasmoydan... Hə, bağlayaq mənim qardaşım, bağlayaq mənim. Hələlik, ay mənim, danışarıq inşallah, Allah'a mandı. Danışarıq, oldu hələlik. Bir 103 ton atam da yoxdur, belə şey olar. Siz babaşın əmsi deyilsiniz. Yox, mən babaşın əmsi deyiləm, amma genə sən babaşın anasısın. Amma mən babaşın əmsi deyiləm, sən babaşın anasısın. Sevindin? Sevinirəm, sevinirəm. İlham Əliyev. 4-5 dənə bu günləri, 3 dənə bu günləri peysər gəbəlib, sevinirəm. Boynu yoğun gəbəlib, sevinirəm. Çox sevinirəm, sevincimin hər dududu yoxdur. Sevincimdən bir dəqiqə divara dırmaşıram, göyə dırmaşıram. O yüzden canımıza da spam atıblar, qəşəy spam atıblar, ha. Onunuzu tıxıyım, spam atam. Heç nə demirəm ki, nə deyirəm ki? YouTube izləyicilərim, siz necəsiniz? Diyanıb buradan baxırsınız mənə, mən də sizə baxıram. Ruslan Basaratına Allah bağlasın, nəmin eləsin, nəsə yazışırlar. Niyə belə qaranlıqdır? Bilmirəm, bu niyə beləsinə qaranlıqdır? Nədən böylə qaranlıq olmuş, arkadaş? Niyə belə qara, daha nə deyəcəm? Gözləyən, mən sizi dəstəkləyirəm, amma söhüşləri qəbul etmirəm, belə siyasət olmaz. Yaxşı. Yaxşı. Allah razı olsun. Bu niyə belə qaranlıq? Gözləyən, canlı yayımı bağlayıb təzdən açın. Bir saniyə. Canlı yayımı bağlayıb təzdən bir də açıram. Bir saniyə açıram təzdən. Belə olmaz ya. Bu necə olur ki? Canlı yayımda 33 nəfər göstərir. Amma ümumi canlı yayımına 18 min adam girib çıxıb. Göstərişi səhvdir ya bunun. Bunun göstərişi səhvdir. 100% göstərişi səhvdir ya bununla. Göstərişi səhvdir. Görək nə yazıblar burada mənə. Bu qaqaş... da haqqında deyir. Canlı yayımı vurublar. Canlı yayımı vurublar. Baxıram ki, nə qədər insan mənim canlı yayıma girib çıxıb. Nə qədər insan. Amma 33 nəfərdən yuxarı getmədi. 33 nəfərdən yuxarı qalxmadı mənim canım. YouTube izləyəcəm, sizdən çox xahiş edirəm mənim. Mən bilirsiniz ki, mən bütün gücümü, bütün var gücümü hamısını YouTube kanalına yükləmişəm. YouTube kanalına. Və sizlərdən çox xahiş edirəm, çox xahiş edirəm ki, mənim YouTube-mu paylaşasınız, bəyənəsiniz. Çünki daha çox insanlar gəlib, daha çox YouTube-da paylaşdığım videolardan agah olsunlar, daha çox YouTube kanalımızda abunə toplayaq ki, qoy daha da çox insanlar bizim, mənim paylaşdıqlarımı görsünlər. 3 dənə sabaka ölüb, sistem qarışır. Əcəlim, onların coruna siyəsən sən elə. Şiyəsən onların coruna. Yeni gələn hər bir kəs, ekranı bəyənənlər, takib edənlər
Var olasın. Allah sizi korusun. Allah sizin canınızı var olasın. Sen cəsur qardaşlar. Var ol Emin bəy. Var olasın. Allah sizi de korusun. Allah sizi de var eləsin. Mən sadəcə olaraq Azərbaycanda olan haqsızlıqlardan danışıram. Bu yaxınlarda hələ ki bugün yox. Döyüş bölgəsində hələ ki nisbi sakitçilikdir. Amma həftə içində mütləq döyüş bölgəsində vəziyyət gərginləşəcək. Bax da sizə məlumat verəcəm inşallah. Vəziyyət gərginləşəcək və atəşkəs mütləq dərəcədə mütləq 100% əminliklə deyirəm ki, atəşkəs pozulacaq. Kəlbəcər istiqamətində də 100% atəşkəs yenidən pozulacaq və hətta itkimiz də ola bilər. Yəni bu barəsində deyim sizə biləsiniz. Bu həftə içində. Həftənin içində. Saxladım yadımda. Necə? Dediklərim heç biri çıxmır ki, sən mədəsə saxladım yadımda. Şey, mənim fikirlərimə sənin nəsə bir şübhən ola bilər. Hə? Mənim proqnozlarıma sənin nəsə şübhən ola bilər. Hə? Mən sənə 100% deyirəm, 100% əminliklə. Enir, haqqı ədalət dediyin üçün sənə böyük hörmətimiz var. Qardaşım, var olasın mənim qardaşım. Allah sizi qorusun. 5-6 gün qabaq Kərbəcərdə açılma idi. Elə səhv etmirəmsə. 5-6 gün qabaq yox. Mən elə ki, dedim ki, sabahları Kərbəcərdə atışma olacaq. Səhər gün məlumat verdilər ki, Kərbəcərdə gecə saatlarında eyni saatin təqdim etdiyim kimi, dediyim kimi, həmən saatlarda yenə də Kərbəcər zonasında atışma oldu. Həmən şeydə də atışma oldu. Yəni, mən ona bir gün qabaq demişdim, mən ona sıraz deməmişdim. Mən ona bir gün qabaqsa demişdim ki, bu gün məsələn sabah üçün filan saatda Kəlbəcər zonasında atışma olacaq və atəşkəs pozulacaq və həqiqətən də həmin saatlarda da yerə də oldu. Siz məni izləyirsiniz, mən deyirsiniz. İstəyirsiniz ki, Azərbaycanda olan bəzi proseslərdən də sizə məlumat verim, amma istəmirəm. Deyirəm, bəzən gördüyünüz insan danışanda daha maraqlı olur. Ona görə istəmirəm ki, eyni şeyi təkrarlayayım, eyni şeyi təkrarlayayım. Yadımdadır, avqustun 31-i axşamı dedi ki, sabah yəni 1 sentyabr təzədən Kəlbəcərdə döyüşlər olacaq. Mən avqustun 31-dən əvvəl mayda demişdim ki, sentyabr ayında 3 ay qabaqsa demişdim ki, var alasız Aytan xanım, 3 ay qabaqsa demişdim ki, sentyabr ayında müharibə olacaq. Və balalarınızı qoyun, İlham Əliyevin siyasətinin qurbanı olsun. Hətta bu çağırışları mən dəfələrlə, aylarla bu mənə elədim. Sentyabrın biri günüsü də, ki, 2-3 ay qabaqsa demişdim, sentyabrın biri günüsü də müharibə ucu başladı, atışmalazada. Valla, mən bunu fəxrlə eləmirəm, fəxrlə paylaşmıram, fəxrlə mən bunu işıqlandırmıram. Sadəcə olaraq bildiklərimi sizlərə demək istəyirəm ki, siz də bu bildiklərinə agah olasınız və bu haqda da demək istəyirəm sizlərə. O balaca itkin Rasim haqqında. Rasim suyun içindədir. Çox güman ki, sümükləri çıxacaq üzə və bunu da sizə yenə də təkrarlayıram. Rasim sudadır və sudadır. O itkin düşən Rasim sudadır. Həmən uşaq sudadır, həmən uşağı maşın vurub, aparıb 8 kilometr qabaqda, aparıb atıblar suya. Su da həmən cənazənin cəsədi yüngül olduğuna görə aparıb bir qıraqda, kolluqda gizlənib. Bax, belə deyim sizə. Yəni, oradadır, 100% deyirəm. İndi çıxanda deyəcəksiniz ki, Elnur bəy, düz deyirsən, Elnur bəy, səhv deyirsən. Baxın sizə. Gözümüz aydınlı bu aralarda da çaylar qurumağa başlayır. İnşallah ki, Allah Taala bu haqsızlıqları sizin gözünüzü açsa, bu haqsızlıqları Azərbaycanda görüb işıqlandırasın. Canımızı necə vırıblar bizim, Allah bunların bəlasını versin. Ax di qadina. Yəni, öncə görürsən, bax da mənimsin. Sizə baxın bir dəqiqə, sizi mən yaxşı görürəm, çox gözəl. Yaxşı görürəm, yaxşılığa doğru gedir. Yaxşı görürəm. Sənə baxıram, şeyx, sən imkansızlıqdan verəsən. İmkansızlıqdan
cinsel orqanımı dəyişib baboş baboş kimi canlı yaymasın insanlardan pul toplayasın şeyh. Sənin yaxşın axırın yaxşı gəlib çıxmır. Sənin axırın yaxşı gəlib çıxmır. Sən sən heç də yaxşı görsənmirsən. Sən heç də axırın yaxşı çaş baxmazdın deyir. Mən sənin axırını yaxşı görmürəm. Mən Mehriban Əliyevəyə baxmaq istəyərdim. Mehriban Əliyevanın axırı çox gözəl olur, çox gözəl görsənir. Hətta mən Mehriban Əliyevanın siyasi blogerlərin qucağında görürəm. Ondan ona atlanır, ondan o sırtə qoymuşuq, götlü şillə vura-vura, Lukaşenko da Diyanıq Qıraqdan baxır, İlham da həzz ala-ala Mehriban Əliyevanla yatırır. Yəni, mən belə görəm Mehriban Əliyevanı. belə. İlhamın axırı heç bir şey. İlhamın axırı bilirsən nə olacaq? İlhamın axırı, valla həqiqətən, İlhamın axırını mən demişəm də, çox xahiş edirəm mən Avropadan, Amerikadan, çox xahiş edirəm. İlhamı edam eləsinlər. O edam İlhamın edam ipini mənə versinlər də. Onu şəxsən özüm qamçılayıb, qabzıdan dar ağacına. Və insanların gözü önündə, insanlardan oğurlanmış pulları təzən insanlara Azərbaycanın bir necə deyim, belə bir bank hesabı yaradılacaq və məmurlardan oğurlanmış pullar, hesablar hamısı ora oturulacaq və sistem qarşılığında istəyərdim ki cəmiyyətin gözü önündə həmən pullar görsənsin, belə istəyərdim həmən pullar görsənsin və həmən pullar cəmiyyətə qaytarılsın və hər ayda İrandakı kimi cəmiyyətə neçə litrsə benzin bedava, hər insana adam başı 30 litr İranda bedava verirlər. Rövşənin yerini and ola Allahı indi dedilər. Rövşənin yerini öyrəndim padva. Siz mən deyirəm sıqlaq aslında neyinsə ne Rövşən ölüb eləməyib. Bandaktirdə padvaldadır Rövşən. O üç tərəf polisi öldürən Rövşən ölməyib. Padvaldadır. Mən sənə deyirəm padvaldadır da deyirsən belə. Siz zapis var da girib baxarsınız. Baxın. Nə deyirdim mənə yadımdan çıxdı. Set qatışda. Nəsə deyirdim mənə set qatış deyə Quran and olsun. Üç gün yox, Rövşən ölməyib, bu günləri polisləri qətlə yetirilən Rövşən ölməyib, sağdır. Yoldaşı ilə bir yerdə bandatlerin padvalındadır, işkəncələrə məruz qalıb, sadəcə olaraq vəziyyəti çox ağırdır, həddindən artıq. Rövşənin öz xanımını öz yanındaca, onu deməyim burada, şərəfsizdirlər, həqiqətən şərəfsizdirlər. Doğrudan şərəfsizdirlər. Ona verilən işkəncələr siz görsəydiniz, heç də belə deməzdiniz. Doğrudan da indi təsəvvür edin ki, öz xəyalınızda bir dənə qurun ki, ona necə işkəncələr verir. Yo, öldürüləcək, 100% öldürüləcək. 100% öldürüləcəyinə mən sizə zəmanət verirəm, 100%. Çünki ölü kimi qələmə veriblər, amma sağ tutulub, heç bir yerində bir belə cızığı belə olmadan tutulub, bandatların padvalındadır, hal-hazırda da dövlət orqanları onun üstündə nəyi var işkəncələri verirlər və onları işkəncə verə-verə də öldürürlər və həmən polislərin ailəsinə də onlar deyilib. Yəni, tam açıq şəkildə deyilməsə də, üstü örtülü vəziyyətdə də onların ailələrinə bildirilib. Allah cəmi Azərbaycan xalqının qeyrətlilərin, təbii ki, qeyrətli Azərbaycan xalqının köməyində dursun, bu rejimdən bizi qutarsın, azad və müstəqil yaşayasınız. Valla necə ki, Avropada yaşayanlar azad və müstəqil, müstəqil budur ya, müstəqil deyirsən nədir? Bizdə deyirlər, ay tato vurdun, kişi də tato vurar, bəli, tato kişi üçündür, çünki bizim o vaxtları cahil olanlarımız, cahil kişilərimiz hamısı tato vurdururlar. Hamısı bəxtiyarından tutmuş cahil kişilər, hamısı
Hamısı özünə hörmət edənlər, hamısı. Tatu elə kişi üçündür. Başa düşdünüz? Ona görə də boşboğazlıq, çox vaxt boşboğazlıq eləməyin. Siz kiminsə nəyisə tatosuna görə, siz onun danışığını dinleyin, danışığına fikriniz danışığında olsun, danışığına yönlənin. Siz onun tatu, mənim tatu gəlir burada. Siyasətin də tatosu ola. Necə olur, necə olur ki, Mehriban Əliyeva Azərbaycanın birinci xanımıdır, burada silikon, ağzına silikon qoyur. Özünə hörmət edən qadın dodağına silikon vurdurar. Hə? Bir qram, yarım qram şey, dolğu vurdurar, daha o heç. Amma burun da acına yekədirsə, şəxsi vəzqəsi yekədirsə, İndi bir əcəl şey eləyə bilər, o başqa məsələ, amma belə tam yoxdur indi. Amma sənin kimi qeybiyyət aid deyil. Nə deyəsən, adam balası kimi gəz gör, nə yazsın? Mənim moderatoram. Tatu, dadu, dadu yox. Tato, ta, to. Tato. Tato. Mənə moderator lazım deyə. Mənə YouTube-da moderator lazımdır. Tato. Tato. O dadu yazın. Yeni gələn hər bir kəs ekranı dayanmadan bəyənin də. YouTube izləyicilərim ekranı dayanmadan bəyənin, dayanmadan bəyənin, dayanmadan bəyənin, dayanmadan bəyənin. TikTok'umuz da vurublar. Allah bunların balasını öldürsün. Balalarımız ölsün. İstedim. Balalarınız ölsün. Balalarınızın üzərində şahsi, maxsi, şahsi, faxsi gedəsin. İnşallah. Amin yazın. Amin. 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 Amin yazın. Amin. O evizi yerə soxun. Amin. Pis sözləri dilindən çıxar. Elnur Afaq moderator olsun. Ay Afaq olsun da gözü Afaq xanım burada moderator edir. Deyəm. Bu Afaq xanım üstünü qoyam bura. Moderator olaraq əklə. Nima. Amin. Mən gəlim YouTube-a verirsən mənə moderator, nəmlə. Yox, sizə qalın TikTok-da da, YouTube-da nə edirsiniz ki? Afaq xanım, sizə moderatorluq verdim. Çox xahiş edirəm. Yəni, şey eləyin də. Balalar yox, özləri ölsün. Çünki onlardan elə törənən olar ki, bir şərəfsiz dalayıq olacaq. Girirlər burada ağızlarını, qatıqlarını dağıdırlar. Ona görə də istəmirəm ki, şey qalsın. Heç bir şey. Canlı efri bağlayaq, sonlandıraq canlı efri. Artıq 2 saat yanında canlı dayan. Canlı efri bağlayaq. Özünüzə yaxşı baxın. Elnur, Ürvan sənə bir də bulaq suyu içmirəm. O paylaşımdan sonra. Var olasınız. Moderatorlar, mənim daimi YouTube kanalında canlı yayınıma girən insanlardan moderatorlar istəyirəm ki, yəni mənə dəstək dursunlar, çox xahiş edirəm. Dəstək dursunlar, amma tanıdığım insanlar olsun ki, mən bilim də hansı insanlar kimlərdir, yəni 100% bilim. İndi yanında da bir türkü söyüdən, türkü bilmirəm, qıqa düz yazdılar sözü. Daimi canlı yayınma girənlər olsun da çox xahiş edirəm, dəstək versinlər. Salam Yenir Bey, aleykum salam. Yeni gələnlər xoş gəldi. Canlı yayımız zaten vurulub pis gündədir. Afaq xanıma da moderator verdim. Afaq xanıma da moderator verdim. Amma siz mənə yazın da, mən bilmirəm siz kimsiniz amma yenə də verəcəm. Afaq xanıma moderator verdim. Bir dəqiqə. Elnur qəbul edə bilmədim. Nəyi? Moderatorsuz da nəyi qəbul edə bilmədiniz? Heç bir şey.
YouTube kanalı Siyasi Medya abone olun. Canlı efir bağlayıram. Allah'a emanet siz. Allah sizleri korusun. İnşallah ki yeni haberlerle sizlerin karşısında olacağım. İnşallah yeni haberlerimi sizlerle bölüşeceğim Allah'ın izniyle. Bu hafta içinde yaxşı olacak demeyeyim. Neyse de yaxşı olmayacak. Ama Allah sizleri var eləsin. Allah sizleri canlı sağ eləsin. Gecəniz xeyirə qalsın. Allah amanda qalın. YouTube kanalı Siyasi Media abunəçiləri sizleri dəstəyinizə ehtiyacım var. Canını beğenin, paylaşın. Bütün videolarımı paylaşın. Çox xahiş edirəm sizlərin hər birinizdən. Allah amanda qalın. Allah sizləri qorusun. Var olasınız. Gecəniz xeyirə qalsın inşallah.